Xüsusi sponsorlar Sleepy Uşaq Bezləri, Medero Hospitalı, Şəfək Rehabilitasiya Mərkəzi. Sponsorlar nevroloq Jaliya Qarayeva, uzman doktor-oftalmoloq Cahit Şahbazov, Aytən Sonsuzluq Mərkəzi, Zob Xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman uroloq Bəxtiyar Hüseynov, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, həkim kosmetoloq Nigar Sultanova, SAP şirkəti və nömrə 1 psixologiya mərkəzinin sponsorluğu ilə Səni Axtarıram başlayır. Körpə ikən atıldı. 12 yaşımda mənə atılı ev deyib ki, sən mənim ölkə qızımsan. Övladlıq götürüldüyü evdə işgəncələrə məruz qaldı. Döyəndən sonra o məni aç saxlayırdı. Bir dənə türmədə kimi, həbsxanada kimi saxlayırlar. Həmin qız illər sonra bioloji valideynlərinin axtarışına çıxdı. Arzumdur ki, mən tapım öz valideynlərimin kimdir onları. Səni axtarıramın qan donduran araşdırması. Mənə dəqiq məlumat vermir, hardan götürüb və kimdən götürüb. Əsil adın İsrafilova Çinarə Namik qızı olub. Dəhşət. Birazdan səni axtarıram da. Həftələrdir itkin düşən 11 yaşlı Rasim. Yer qaldı, gəlmədiyim. Düz o telefonun yanından keçib, şəfinin yanından keçib o. Nə tər oldu, onu əli görmədi. Qayt dedi ki, atamdan anamdan dedi, evdə dalı eləmişəm, evdən çıxmışam. Xəbərini verən 5000 dollar mükafat alacaqdır. Ailə ilə problemi olan şəxs studiyaya gələcək. Şəxsin vurub gözünü çıxarıb, ailə özü də çox şeyləri gizlədir. Səni axtarırama gələn xəbər polisə təqdim edildi. Oy, mən qorxuram, axı bunu necə oxuyum? Efir vasitəsilə bunu elan edə bilmirəm. Şok. Səbirli ol, mən indi bunu açıqlaya bilmərəm. Birazdan səni axtarıram da. Hər kəsi salamlayıram. Təşəkkür edirəm. Hər kəsi salamlayıram. Qeyd edeyim ki, əziz tamaşaçılar, bütün axtarışlar mənim üçün önəmlidir. Çünki bu mənim işimdir. İllərdir, minlərlə insanın həsrətinə son qoyduq. Amma Rasim olayı mənə İllər öncəni xatırlatdı. Tovuzda itkin düşən Nərmin olayını. Zənglər dayanmır. Gördüyünü deyənlər və dünən Amerikadan, daha doğrusu Amerika nömrəsi ilə xarici ölkələrin birindən yazılan o dəhşətli qan donduran mesaj. Dünən mən efirdən dərhal sonra həmən mesajı hüquq mühafizə orqanlarına göndərdim. Burada da səsləndirmədim. Qeyd edeyim ki, əgər fake bir nömrə idisə, o fake nömrədə şəkilin olması düzdür. Xanım öz üzünü qapadım, amma uşaqlarının, yəni saxta nömrədən gedir. Yəni mənim Rasim məsələsi ilə bağlı deyəcəklərim var. Bircə gün qaldı, bir günümüz qalıbdı ki, kamera məsələsi və dünən burada belə bir təklif edildi, itlə axtarılmaz. Mən bilirəm, hüquq mühafizə orqanları da çalışır və bilirsiniz ki, 125-ci maddə ilə
istintak işi gedir. Ama vaxt daralır. Zemfira xanım, artık neçə gündür? Bugün 24 gündür. Rəsim yoxdur. 24 gün. Əgər yazılan o mesaj doğrudursa, bunu edən kimdir? Balaca bir uşaqdan nə istəyiblər, əgər yazılan doğrudursa? Mən bazar günü İmişliyə gedərkən, günaydın Azərbaycandan dərhal sonra İmişliyə getdim. Sonuncu dəfə rəsimi görən çobanın həyat yoldaşının müəmmalı söhbətin hələ də onu da bilmirəm. Xoşqədəm xanım. Sizə and vermişəm Allaha, bu məsələdən geri çəkilməyin. Sizə mani olacaqlar, geri çəkilməyin. Sonuna qədər gedin. Və dünənki o mesaj, hansı ki mən oxumadım, hüquq mühafizə orqanlarına, polisə göndərdim. Bilmirəm, o sözlə bunun nə əlaqəsi? Dediğim kimi, dəhşət, əgər deyilənlər yazılan doğrudursa və biz bunu bu faktın doğruluğunu təsdiqləyən nə isə tapacaqlarsa, bu sadəcə böyük bir dəhşətdir, vəhşətdir, nə bilim, necə demək olarsa o şəkildə. Mən buradan bütün kənd cəmaatına üzümü tutub deyirəm ki, kömək edin, nə bilirsinizsə açın. Bəlkə də o uşaq, məsələn, mənə biri yazıbdır ki, Xoşqədəm xanım, 14 yaşlı oğlum kanala düşdü, 16 gün axtardıq. 16 gün, mən deyir, qurban demişdim ki, balamı, meyidini tapsam qurban kəsəcəm. 16 gündən sonra meyid şişib suyun üzərinə çıxmışdı. Və mən övladımın meydini kanaldan çıxarandan sonra dərhal qurban kəsdim. Bu artıq 24-cü gündür. Mən bilmirəm, o kanalda yaxınlarının dediyinə görə lil də yoxdur. Onun dibində lil olmalıdır ki, o meydi çəksin aşağı. Bəlkə də sürətli o deyildiyi kimi su onu aparıb başqa bir tərəfdən çıxacaq. Amma nədənsə mən inanmıram. Kesinlikle olay yerini gördükten sonra da yani basitçe yapılmış bir plan olduğu ortada. Yani o uşağın suya düşmesini gerçekten ben de inanmıyorum. Yani sadece bir basit bir süslemeyle uşağın kanala düştüğünü şeylemeye, senaryo yazmaya çalışmışlar. İnşallah Rasim hayattadır diyelim. Kötü düşünmek de istemiyorum. O ananın gözyaşları gerçekten yüreklere dağılıyor. Rabbim onlara yardımcı olsun. Evlat acısı kadar hiç ne bir şey yoktu hayatta.
Rabbim onlara kömek eylesin inşallah. Hoş geldin. Mene gelen mesaj buydu. Birce cümlesini geniş okumayacağım. Sana göre okumuram. Aygül'e göre okumuram. Bakıram size okumak istemiyorum. İsteyirim diyem ama diyebilmirim. Sağdı, hoş geldin. Amerika yapar Flo. Yok. Nömre Amerika nömresidir. Nəzərə alın ki, bak bu məktubu mən burada saxlayıram, görürsünüz. Belə hər gələn informasiya, düzdür, mən hamısını vermirəm bura gələn informasiyaları, amma bu məktubu verdim bu informasiyanı. Niyə? Onu bilərəkdən o adamı çıxartdım bura ki, gözünüzün önündə yazdırdım ki, bu adam qələm tutmağı bilmir, yaza bilmir. Rasim əgər oydu, son oturub nəyisə yazıb gözləmirdi. Deməli, bu məktubu alay üçün veribsə, vicdansızdır. Yox, o deyilsə, onda bunu kim yazıb verib və məqsəd nədir? Arxasınca bu Amerika nömrəsi ki, mən xaricdə yaşayıram, Rasim öldürülüb, gerisini necə, nə tər, harda, nə bunları demirəm. Yazan şəxs. Deməli, ya məqsədlidir, ya izi azdırır, ya nəsə bir şey var burada. Bu o kanaldadırsa, bəlkə də demirəm su aparıb, hansısa bir tərəfdən çıxacaq, tam dayandırılmalıdır. Qarabağ kanalının qarşısı tam alınmışdı. Yox. Bəli. Tam o kanalın qarşısı kəsilib axtarılmalıdır. Mən demirəm ki, o özü düşüb və ya onu özü atıblar, heç nə demirəm. Bir onu bilirəm ki, əgər danışılan səhnə doğrudursa, qutqa suyun üzərində təmiz paltar, quru paltar kanalın bir tərəfində, telefon bir tərəfində, ayaqqabı bir tərəfindədirsə, deməli bu uşaq öz ora düşməyib. Bir onu bilir. Qısa bir aradan sonra davam edəcəyik, kanal dəyişməyib. Həftələrdir itkin düşən 11 yaşlı Rasim. Yer qalmayıb gəlmədiyini. Düz o telefonun yanından keçib, şəfinin yanından keçib o. Nə tər oldu, onu əli görmədi. Qayıt dedi ki, atamdan anamdan dedi, evdə bağlı eləmişəm, evdən çıxmışam. Xəbərini verən 5000 dollar mükafat alacaqdı. Ailə ilə problemi olan şəxs studiyaya gələcək. Şəxsin vurub gözünü çıxarıb, ailə özü də çox şeyləri gizlədir. Səni axtarır ama gələn xəbər polisə təqdim edildi. Oy, mən qorxuram, axı bunu necə oxuyum? Efir vasitəsilə bunu elan edə bilmirəm. Şok. Səbirli ol, mən indi bunu açıqlaya bilmərəm. Birazdan səni axtarıram da. Davam edirik əziz tamaşaçılar, axtarışlarımızı görürsünüz, ikili ekranlar da gedir. Mən dünən polisə verdiyimiz o məlumatla bağlı nələr oldu, nə o haqda danışacağım. Amma indi ikili ekranlarda Rüstəmov Elbrus, Əliyix, Rüstəmov Elbrus Rüstəmovunun şəkilinə diqqətlə baxaq, Bakıda itkin düşüb. Əlifxanova Seyidxanın vidadi qızı 14 yanvarda Türkiyəyə keçirilib. Quliyev Ümidin anası, hanı? Gəlin bura. Maria, gəl bura. Rüstəmov Elbrus, Rüstəmoğlu, Quliyev Ümid Məzahiroğlu Peterdə itkin düşüb. Əlifxanova Seyidxanın vidadi qızı 14 yanvarda bir türklə TikTok'da tanış olur və Türkiyəyə keçib. Engin adlı şəxslə Seyid xanımın psixoloji problemləri var. İkinci qrup əlil, əqli cəhətdən geriləmə və əziz tamaşaçılar, bu dəqiqə Engin mənə baxır. Engin, ya zənglərimə cavab verəcəksən, ya sən bugün Türkiyədə əmniyyətə, savçılığa şikayət ediləcəksənlər.
Sənə buradan müraciət edirəm. Veriliş boyu bizimlə əlaqə saxlamayacaqsan, səninlə bağlı araşdırma aparılır Türkiyədə. İlkin məlumatlarım var səndən bağlı. Əmniyyət və savçılığa gedəcəyim. Bax, verilişi dayandıracağım burada. Gedəcəm. Ona görə telefonlara cavab ver. Ana öz qızını axtarır. Verin Engin'in dünənki yazışmasını, Türkiyədən anaya yazdıqlarını. Və mən qonaqlarımızı deyim, Rüfət bəy bizimlə birlikdədir. Rüfət Kərimov, meyxanaçı. Bizim dəyərli doktorumuz, kökücəyirə üzrə mütəxəssisimiz, Amerikada ixtisaslaşıb gələn doktorumuz Aytən Əliyeva bizimlə birlikdədir. Bu arada əziz tamaşaçılar, Gəncə əhli və Goranboy, o rayonların ətrafında, yaxın rayonlarda yaşayanlar, oynaq ağrılarından əziyyət çəkənlər, kökücəyirə ilə gəncləşmək istəyənlər, Aytən Əliyeva ilə birlikdə mən ayın 20-sində Goranboyda Medlife klinikasında olacağıq. 21 yanvarda isə deməli Gəncədə İstanbul yox. Ay. İstanbul genetik klinikasında inanın mənə ki beynimdə bu dəqiqə rəsimlə bağlı bir fikri bildirmək istəyirdim nənəyə. Qonaqların təqdimatını Şahin mənə xatırlatdı ki, etməmsən. İstanbul Genetik Klinikasında olacaq. 21 yanvarda Aytən Əliyeva, mən də gələcəm. Əziz gəncəlilər, mənimlə görüşmək istəyənlər, axtarışları olanlar, sosial problemləri olanlar, zəng eləyin İstanbul Genetik Klinikasında ayın 21 yanvar, 20-sində də Goranboyda Medlife Klinikasında olacağım Aytən Əliyeva ilə birlikdə. Hətta nömrəni tez deyim, 050-677-0026. Özcan bəy bizimlə birlikdədir. Özcan Qaraca, Qubaşaxta, Turskavit tibbi sanatoriyanın rəhbəridir. Elnuri Abdullayeva bizimlə birlikdədir. Eyni zamanda nömrə 1 psixologiya mərkəzinin klinik psixologu, psixoterapeut Əli Nağıyev bizimlə birlikdədir. Biraz sonra Əli Osman Qədimbəyli bizimlə birlikdə olacaq və biz başlayırıq əziz tamaşaçılar. Rasimlə bağlı bircə dəqiqə bu Seyid xanımın məsələsini həll edəcəm, o Engini mən. Ver görüm. Bu oğlan kimdir? Özü dengi. Mikrofon. Bugün məndən əlaqə yaratdı. Aha. Saat belə 11 iradələrinə yaxında. Aha. Dedi, abla, sən onun sağlıq bakanlığından sağlıq kağızını aradan kaldırmazsan, burada heç bir kəs ona yardım edə bilməyəcək. Dedi, onu ya öldürəcəklər, ya aradan götürəcəklər. Mən Adana'da savcılıqda çalışıyorum, polisim. Artıq bir həftədir. Mənim adıma orada hallandı. Engin polis işləyir dedi. Hə. O zaman mən avukatımı arayım. Hə. Dedi ki, sən şeydi, elə ki, mənim də yardımım sənə çatsın. Sən niyə mənə bildirmə? Dedim, mən sənə dedim axı, qız xəstədir. Sən onu ayağa qaldıra biləcəksəmi? Dedi, mənim üçün problem deyil. Məndə sığortalar var. Burada hər şey eləyəcəm, qızı sağalda biləcəm. Bir qalan qızı da, onsuz da, o bir qızın da xəstədir, 4 ildir müalicə eləyə bilmirsən, bir ətək pulun gedib, uşağın da ayağa qalxmır. Qızın iflic vəziyyətində saldın. Dedi, o qızın qaçmasında səbəbkarı sənsən. Dedim, mən səndən neçə dəfə onu ayırıram. Sən əl çəkmirsən, bacımı da yapışdırırsan. Bacın da zəng eləyir ki, ayırma onları bir-birindən. Bacının numarası var, nömrəsi var. Yox, vermədi. Bacının da adı Qamzeli Mələk. Əzizim, iki şəkil mənə deyirsən. Biri deyirsən, Engindir bu. O bəs. O da dediyinə görə ki, əvvəl əməliyyatdan əvvəlki şəkildir, sifət dəyişdirilib olub. Ha, sizi aldadır. Sizi aldadır, eyni adam deyil. Ay Allah, özlə mənə dedi ki, şeydir, məni heç kimin
narahat eləməsin. Yoxsa sənin də payımı verdirərəm. Mənim əlim hər yerə keçir. Mənim payım, eləmi? Mənim. Hə. Sənin də ömrünə az qalıb zaten. Sənin ömrünə. Allah sən soxla. Mən kimlərlə işləyirəm? Bir bağlayın görək bu, yəni vallahi da, yəni harda bir problemli adam var, xoş qədəmi tapır. Canı yanan olubdu ki, aparıb onu müalicə elətdirir. Onun məqsədi nə idi ki? Aparıb o qızı müalicə elətdirsin. Dedi ki, biz o fidan var, dünən oxuduğu, burada onun mesajlarını sizə yazdığı. Bu işlərin içində fidanın əli var. Yox, o yox, fidan yönəldib fidan yox, qızını tapdırıb yox, sənin padurudan. Yox, siz heç kəsi qarışdırma. Yox, mən qarışdıracağam, çünki bura çıxmışsınızsa qarışdırmalıyam da. Hanım, sən bura çıxmışsansa. Xeyr. Siz o qıza oğlanları yönəldən ünvan fidandır. Xeyr. Fidan tanıtır ki, o fidanın əlindən də pul aparıb gedibdir. Mən bu sözü deyirəm. Xeyr, siz nə danışırsınız? Ona qədər gedin, sizi tanıyan və sizin qızınızı tanıyan adam Türkiyədə sizə... Ay, fidan heç tanımır onu. Bu işlərin içində fidan var. Bax, mən sizə deyirəm. Yoxdur, yoxdur. Burada açılanda da baxacaqsınız, sizin qızınıza onu ünvanlayan fidan olur. Fidan deyir. Bunu mən deyirəm burada. Aa, xanım, siz niyə fidanı savunursunuz? Ben başa düşmürəm. Siz niyə fidanı savunursunuz ki? Buraya gəlmişsinizsə... Bax, mən o... şeyləri, yazıları ona göndərdim, dedim sən belə çıxdım. Siz nədən yəni onu savunursunuz? Bu nə deməkdir? Heç kəsi qarışdırmayın, nədir? Ay bacı, bura çıxan adamları mən qarışdıracağam. Mən müzakirə edəcəm, fikrimi deyəcəm. Fidan, sənin rəfiqən fidan, Türkiyədə olan o ünvanlayıb, o verib ünvanı ki, bu qadının, bu qızları bu cürdə istifadə ediblər sizdən. Bu qədər. Ümumiyyətlə, Azərbaycandan Türkiyəyə gedən xanımlarının 99%-nin 99%-in içində üçüncü adam olur. Mütləqdir bu. Mütləq. Mən biləm belədir ki, üçüncü vallahi, adam olur. Mən sizə bir şey deyim, o qız bəlkə də hansısa orqan mafiyasının əlindədir. Böyük ehtimal. Xoş gəldin xanım, bu fidanın yazdıqlarına baxın. Çünki əqli cəhətdən problemi olan birinin evlilik üçün aparılmadığı %100. Düzdür. Bu qız bir orqan mafiyasının əlində də ola bilər. Bəli. Bəli. Ona görə mən indi müraciət etdim. Asanov kimi aparıb. Xoş gəldin xanım. Bəli. Çox özür istəyirəm. Bir şey də deyim, bir dəqiqə mən bir şey də deyim ki, o heç kəs yad bir insana qapı açmazdı. Ömrü boyu qapı açmazdı. Engin onun üçün yaxın adamıydı. 10 aydı yazışırdı. Mən də dedi ki, əgər mən onu aparırdımsa, aprelin 7-si niyə gəlirdim bura? Mən 7-si gələcəydim bura bacımla bərabər. Bugünkü yazışmasını verə bilərsiniz Efirə? Siz inanırsınız. Sən kızı, bir saniyə. Mümkün deyil. Bugün saat 9:34-də Engin deyilən həmən şəxsin yazışmasını ana ilə. Sən qızı dəli olaraq mı göstərdin? 50 zehinsel əngəlli olaraq göstərmişsin. Mən baxdım qayıtdan. O qızı polislər bulmuşdur bəlkə də. Bu yüzdən sana vermiyorlar. O raporu iptal et. Baxın. Manyak işlərlə uğraşıyorsun. Para üçün o qızı yaktın. İptal et o raporu. Zaten o rapor olduğu sürecə o qızla ilgilənməzlər belə. İptal et o raporu. Saçma sapan şeylər yapma. Zaten kızı yaktın, en azından getirsinler kızı. İptal et, aç telefonu abla. Para için yaktın ne demekti? Hansı para için yaktın kızı? O demeden ben ona dedim ki, kızı da apardılar. 50 manat, 2500 pul da var. Diye sen ne direnmişsin 2500 pul? Sənə qızı mı lazımdı, yoxsa 2500 pulu mu? Yəni o para üçün qızı yaktın deyəndə həmən 2500 manatımı nəzərdə tutur? Xeyr. Mikrofon. Xeyr, onu nəzərdə tutmurlar. Nəyi nəzərdə tutur? Bu qadın öz qızını pulla mı satmış Elnurə xanım? Deyir, onu aradan götür. Saxta sənəd alıb. Pul alırsan, pensiya pulu. Ona görə deyir ki, qızı yaxdın. Siz nə danışırsınız? Bir dəqiqə, mən saxta onu rəhmətli Ağabəy Sultanı vermişdi, psikiatr. Onun vəziyyəti o səviyyədə idi ki. Və Ağabəy Sultanov heç bir zaman saxta sənət verə bilməzdi. Sənət dəlxana. Həyatı boyu verə bilməzdi. Dəlxanalıq olan bir, mən demirəm, ha siz deyirsiniz, qızına. Necə oldu ki, Türkiyədə 10 ay danışan adam onun sağlam olmamağını görmədi. Bu necə ola bilər onda?
Mehriban danışıblar, insan kimi rəhsan. Ay xanım, sən deyirsən ki, Ağabey Sultanov mənim qızıma sənət verib. Ən axırıncı dərəcə veribdir. Sənin qızın əlil, xəstə, yolu keçə bilmir. O necə danışıb onaydı o adam? Mən, anacan, sizə belə bir sual vermək Buyurun. İstəyirəm. Qızınıza bax o sənədi, rəhmətlik Ağabey Sultanov verdi. Tamam. Sizin, kimin mən də deyirəm, Ağabey Sultanov saxta bir sənəd verməzdi. Kızınızda bak bu əqli gerilik deyəndə hansı hərəkətlər eləyirdi evdə? Döyürdü sizi, söyürdü, evdən qaçırdı mı? Elə bil ki, nə deyim, düşüncə tərzi zəif idi. Məsələn, düşüncə tərzi zəif deyəndə nəyi nəzərdə tutursunuz? Zehni geriliyi var idi. Məsələn, nəyi nəyirdi də bir hərəkətin mənə deyin? Əsəbiydi. Ona nəyisə deyəndə ki, bunu belə eləmək lazımdır. Deyirdi, qarışma, istəsəm eləyəcəm. Yo, onu mən də kimsə mənə bir şey deyəndə deyirəm, özüm bilər. Normal adam bu əqli geriliyindən heç bir aidiyyatı yox. Mən də belə yəm. Mən də belə yəm. Yəni, ayrı nəyiniyirdi? Evdən qaçırdı mı? Yo, heç vaxt elə bir şey olmurdu. Hansısa dərmanlar qəbul edirdi mi? Əvvəl 2018-ə qədər həkimlərin təyinatı olurdu. Muayenə, müalicə gedirdi. İldə neçə dəfə aparırdın sən? İldə iki dəfə, üç dəfə özləri çağırırdılar. Neçə gün yatırdı orada? Verirdi, yatmırdı. Hə, ambulatorunu müalicə gedirdi. Yəni, yuxu pozuntusu, gecələri yatmasın. Olurdu, gecə. Onu ən çox da müalicə edib, nevropatoloq, hərbi qospitalda Venera xanım. Tapın hərbi qospitalda Venera xanımı əlaqə quraq. Bu qızın ümumi durumu, xəstəliyini bizə izah eləsin. Çünki... Sonra... Amma balaca qızımın xəstəliyinə də... Yox, sənin balaca qızın itməyib. İtən Seyid xanımdır. Mən də deyirəm, bu Seyid xanım... Bir də ki, belə... Mikrofon. Bilsiz nə var idi? Nəsə deyəndə... Cumurdu üstünə. Yox, bir kənara qısılırdı... Əllər belə yığışırdı, belə. Başlayırdı, belə. O nədir, Əli bəy? İsterik, nevrotik vəziyyət ola bilər. İsterik şəxsiyyət pozuntusu, sərətiyanı pozuntusu. Bu, əqli gerilik demək deyil. Əqli gerilik, əqli funksiyaların geriliyidir. O, başqa bir şeydir. Bir də var, nevrotik pozuntular, şəxsiyyət pozuntusu, psixik pozuntunun növləri var. Əqli gerilik odur ki, anam. Məsələn, yazma oxumaq bilməmək yox. Hesabı bilirdimi? Yox. Özünün yaşını bilirdimi? Yox, pulu zədə hesabı bilmirdim. Pulun hesabını bilməyən evdən 2500 manatı nə tərəf varım? Bircə də bir söz soruşdu mənə. Dedim, amma sən mənə pulumu yığdın müalicəyə görə. Yəni, aydan aya bu qız pul alırdı, pensiya alırdı, onu deyir. 220 manat. Yəni, Engin də həmən puldan danışır. Mən də dedim ki, bala, sən gözün əməliyyat... 10%-in qalıb da gözün müalicəsini eləmək üçün Neftçilər xəstəxanasına bir 4 ay bundan əvvəl aparıldı. Dedi ki, Nərmanovdakı klinikə aparırsın. Hə, onları mənə danışma. Pulun yerini öyrəndi mi səndən? O görürdü, evdə bilirdi. Sən evdə pulu hara qoyurdun, o görürdü. Bilirdi, hə. Yəni, sonra da sən evdə olmayanda o pulu götürüb, o mu gedir? Mən gördüm ki, bunun qızdırması var. Əlimdəki dərmanlar yetmədi. Aha. Balacanı yatızdırdım, dedim, ayıq ol, gedim qıza dərmanlar, sən də dərman varım, qızın da. O pulun da yerin qız bilirdi. Hə, qız mənə gələndə, qapını açanda dedim, mama, qız sənləndir, bacı sənləndir mi? Dedim, yox. Bacı məndən deyil. Bu anda dedim, amma bax, Engin zəng eləyir. Dedi, abla, qız nərdə, səninləvdir mi? Dedim, yox, qız yox, qaçırıldı. Bu anda Sumqay şəhər polis bölməsinə getdim. Bir saylı polis bölməsinə. Orada Səbuhi işçisinə müraciət elədim. Mənə biraz alay kimi, bir lağdan qayıtdı. Dedi, 17 yaşı varmı? Dedim, yox, 24 yaşı var. Dedi, qızı, da mən neyiniyim, özü çıxdı. Siz dediniz mi ki, onun belə bir raporu var? Əvvəlcə demədim, yox. Sonra üzə ikinci dəfə getdim, mənə dedi ki, gəl bura, sənə bir sənət göstərəcəm. Sənət gəldi, saat 3-də gəl bura. Getdim ora, dedi ki, sənin qızın 04-16 onlayn bilet alışı ilə buradan çıxarılıb. Onlayn bilet haradan alınıb? Türkiyədən mi? Türkiyədən bura alınıb. Dəyişət. Qısa bir ara davam edək. Qısa bir ara kanalı dəyişməyin.
Davam edirik, tamaşaçılar. Əli Xanova Seyid xanım, vidadi qızı 13 yanvarda evdən 2500 manatla yoxa çıxır. 14 yanvarda Türkiyəyə, Türkiyədən alınan onlayn biletlə Türkiyəyə uçduğu deyilir. TikTok'da tanış olduğu Engin adlı şəxs. Engin iki müxtəlif şəkillə özünü tanıdıb bu ailəyə. Biri budu görürsüz, digəri verin efirə. Qeyd edim ki, Əlif Xanova Seyid xanım vidadi qızı əqli zəiflik, yəni ikinci qrup əlildir. Ana deyir psixoloji problemləri. Belə bir qızın Türkiyəyə necə getməsi və ya aparılması və o aparılmanın arxasında dayanan məqamlar var. Evlilik yoxdur. Evlilik yanında heç kəs olmayacaq. Çünki o tək gedir. Yox, tək aeroporta necə gedib, qeydiyyatdan keçib. Orada kamera idarə ediblər də. Doktor idarə ediblər, telefonla idarə ediblər ki, bunu elə bu telefonla da idarə eləsələr. Bu üçüncü şəxs var burada. Siz qızınızın nasıl deyim, normal olmadığını bilirsiniz də. Bu havalimanında normal olmayan bir qızı uçağa necə aldılar, bu birinci məsələ. Kimsə yanında olub. Və belə deyəlim ki, ya buradakı şəkildəki iki insan farklı insanlar. O zaten %100 aşikardır. Ama burada evlilik bağı ilə deyil de başka bir maksatla götürüldüyse eğer, ya bizde şöyle bir şey var, böyle zihinsel engelli kişilere çok özür istiyorum, yasaklı maddeler taşıttırması yaptırırlar. Ki polis bunlardan şüphelenmesin diye. Bu cür bir şey de olabilir. İnşallah bu cür de değildir ama kesinlikle bunun altındaki o kişiler diyeyim, tek kişi değil, bir şebeke. Bu planı, bu şeyi yaptıklarına göre, bu uşaktı, bilmem neydi, oraya gitmesiydi, qeydiyyatdan gitmesiydi. Yani sizin uşağınız bunları yapabilecek kapasitede değilse eğer, muhakkak ki o şəbəkə onu yönləndirib və Türkiyəyə aparır. Öcəbəkdən verilişdə dedik ki, xanım, yolu bu yüzdən o yüzdən keçə bilmir bu xanım. Yolu keçə bilməyən adam Türkiyə aeroporta, Türkiyə necə gedə bilər, aeroporta necə gedə bilər, oradan qeydiyyatdan necə keçə bilər. Xanım, bu vətəndaşla siz yazışmasını bilirdi. Yəni, bunu buradan aparan bir adam var. Mən neçə dəfə geri eləyirdim ki, yazışma lazım deyil, istəmirəm. Siz onu tanıyan adamdır. Yox, siz bilirdiniz. Bilirdinizsə, gəl, qızınız da bilirdiniz, əngəllidir. Mən sizə bir söz demirəm, yəni üç yaxsı işimizdir. Ancaq bilirsiniz, qızınızın problemi var. Sonra da yazışmanı da bilirsiniz. Problemi ola-ola sənədi əl altına, göz qabağına qoymuşsunuz. Biliriz, pulun da yerini bildirmiş ki, pul da buradadır. Onu da yoldan çıxarmağına var ki. Olmay danışı bu adamdan. Yəqin qız təkdir. Ki sən xəstəsən. İnanın ki, nə qədər çalışdım. Bacısı əl çəkmədi ki, sən qoy bir-birlərini istəyirlər, tanışırlar, bəlkə deyə bilənəcəklər. Xəstə olsaydı, psixi problemi olsaydı, elə durub görən boya gedərdi. Niyə çünki? Sənin o bacısı da, o da, onlar orada çünki sizin ünvanınızı, sizi yönəldən adamlar var. Zəki məndən soruşdu ki... O da sənin Türkiyədə olan rəfiqəndir. Bax, bunu mən sənə deyirəm. O işin içindən o çıxacaqdır. Sizin ünvanınızı, sizin haqqınızda məlumatları o qadın veribdir. Burada da yazmaqlarından, sizin danışıqlarınızdan o qırağa çəkilməsin. Bilən varsa bir dənə o da fidandır. 100% xanım belədir, 100% belədir. Fidanın nömrəsi yoxdur sizdə, eləmi? Var. Verin mənə nömrəni. Hanı telefon? Mikrofon. Gətirin xanımın telefonu. Yoxsa Türkiyədən sizin xəstə qızı axtarılar. Kimə problemli adam lazımdır xanım? Kim problemli adamla ailə qurar, ya münasibət saxlayar? Mənə bir şey dedi. Dedi ki, dünə axşam dedi ki, başım bəlaya girəcək. Məni də bəlaya soxacaq. Kim dedi onu? Engin. Dedi ki... O bəlaya girdi artıq. Engin al hazırda bəladadır. Gülşada da deyib ki, sənin annenin ömrünə də zaten az kaldı. Gülşad bu evdəki qıza. Necə olub onunla danışıb, onun da nömrəsini bilir.
Sən bu nömrələri özləri verirlər. Ay, qardaş, mən anlaya bilmirəm. Bax, ay, adam öz qonşusundan qorxur. Bunlar TikTok'da tanış olduqları ilə içli dışlı, evli, eşikli olurlar. Belə şey mi olar? Adam öz qonşusundan tanış olduğu, üzdən gördüyü virtual həyatdan uzaq olan insandan necə gedib evinin gənc adresini verir? Necə gedib gənc, evinin nömrəsini verir? Nömrəsini ay, Nurxan, danışıram. Necə gedib evinin deməli ünvanını verir. Necə gedib telefonunu verirsən? İndi evimdəki uşaq xəstədir deyirsən, xəstənin də nömrəsini vermirsən qaçırtmaq üçün. Belə şey olar. Siz mən anlaya bilmirəm. Xanım, siz nə yeyib içirsiniz? Bax, mənim üçün maraqlıdır həqiqətən. Siz nə yeyib içirsiniz? Nə yeyib içirsiniz? Mən başa düşmürəm. Bunlar nə yeyib içir? Ha, bu boyda hadisələri göstəririk. Bu boyda problemləri göstərirəm. Neç 14 ildir. İndi mənim balalarım da var, balalarım da göstərir. Təsəvvür elə, mən və mənim balalarım, ondan sonra nə bilim, sosial şəbəkələr. Ay bacım, ay anam, bilmirsiniz, bax başınıza gələni görmürsünüz. Siz bu TikTok'dan tanış olub sonun bəlaları görmürsünüz. Siz nə edirsiniz? Xəstə uşağın nömrəsini verib. Deyir ki, qızım əqli cəhətdən problemlidir, deyir ona da zəng eləyib Engin. İndi Engin gedəcək evinə ki, o da yoxdur ha. Engin onu da aparıbdır. Aa. Mən dünən yazmışdılar mənə ki, deyirmişsən ki, qızımı düzqoş eləyirəm. Hə? Qonşulardan kimsə bilmirəm, səni tanıyanlardan. Ona sevinir. Deyir, inanma Xoşqədəm xanım o ana, qadına. Tək qalıb. Qızı, qadın deyir, düzqoş eləyirdi qızı. Özü. Xoşqədəm xanım, dünən mən dedim də efirdə. Demədim ki, mən bu qadın. Mən sizin dediyinizi demirəm, faktı deyirəm. Yox, mən niyə mən də fikir söyləyirəm ki, dünən bu qadın özündən. Mən onu demişim ki, onlar bir-birini istəyirlər. Anlarlar, sanlar, aldırlar. Ay xanım, onu deməmsən. Ey, demirsən ki, düzqoş eləmək. Biri olsaydı, qızımı düzqoş eləyərdin. Xəstə qızını düzqoş kimə eləyəcəydin? Bəlkə də bir orqan mafiyasının əlindədir. Bu adam evlilik üçün qızı aparıbsa, qızı niyə gizlətsin? Niyə ana ilə qızın danışığına icazə verməsin? Yaş da 24. Yaş da 24. Xoşqədəm xanım, gerçəkdən xanımın bəncə çox gizlədiyi şeylər var. Amma ortaya çıxacaq, bunu biləsiniz. Məncə heç gizlədiyi şey yoxdur. Sadəcə olaraq problem budur ki, əsas problem budur ki, görür ki, qız xəstədir. İstəyir, hər ana kimi istəyir ki, ailə sahibi olsun qızı. Ona görə ürəyindən keçib, burada böyüdəsi bir şey yoxdur. Yox, ana deyil. Problem, problem. Xəstə qızını başından edən. Problem, bir deyək, xaç edən. Xəstə qızını başından edən ana deyil. Bir deyək, xaç edən. Kimdən qulaq asaq, sonra... Bir saniye. Ola bilər ki, ola bilər ki, mən demirəm ana düz eləyib. Mən deyirəm ki, ana, heç bir ana istəməz ki, qızı bədbəxt olsun. Fikirləşib ki, qızı gedər Türkiyəyə, ailə qurar. Mən tanıdığım adamlar var ki, yəni Türkiyəyə gedirlər, yaşlı kişilərə gedirlər, ərə gedirlər, ailə qururlar, qalırlar orada, illərlə xoşbəxt yaşayırlar. Bu ana da yəqin o məqsədlə, qızına dəyməyib. Düzqoş eləyirmiş. İndi düzqoş biraz pis çıxır. Yəni istəyib qızı geçsin, xoşbəxt olsun. Düz adama rast gəlməyib. Hansı qızının nətər düzqoş eləyib? Yaxşı adama rast gəlməyib. Xəstə qız xəstədir, xəstə. Xəstə balıya anadan başqa heç kəs baxa bilməz. Necə ana başından bunu edər ki, qoy qız geçsin. Əgər yaxşı ana olsaydı, bir adam ki, aeroporta gedir, danışır, 2500 yerin bilirsə o xəstədir. Yaxşı ana deyilsən sən. Sən yaxşı ana olsan, qızının başından etməzdin. Ay, Nurə xanım. Nurə xanım. Xəstələri anadan başqa heç kəs baxa bilməz. Ay, Nurə xanım. Bir adam ki, aeroporta gedə bilir, TikTok-a girə bilir, yazışır, telefonu idarə edə bilir. O adam xəstədir. Bir dəqiqə, böyle deyəm. Xəstədir, o dərəcədə xəstədir. O getmir. Yaxşı, bir saniye Nurə xanım, çox özür istəyirəm. Ey xanım, siz qızınızın həyat qurmasını istəyirdiniz, ailə olması. Burada nə işiniz var? Qurmuşda o zaman həyatı, ailə həyatı qurmuşda. Düz adama rast gəlməyib də, qardaşım. Düz adama gəlməyib. Ya, bilmiyoruz ki. Yəni, böyle bir qızla, çox özür istəyirəm. Bu Türkiyədə işləyib edəsən. Bir dəqiqə, niyə elə konuşuyorsunuz ki? Seriallardan öyrəndim. Bir dəqiqə. Buyurun, buyurun.
Öyle konuşman lazım değil ya. Haksızsınız Hardasa. Niye ki? Öyle ki. Çünkü ben istemezdim ona bir şey olsun. İstemezdim o yanlış bir yerlere düştüm. Ben diyeyim. Bu bir. İkincisi de ki benim kötü anne olup iyi anne olup benim çektiğim eziyetleri sadece göğde Allah bilir, yerde ben bilirim. Hanım, sizin çektiğiniz eziyetlere saygımız sonsuzdu. Teşekkür ederim. Bir real danışalım da, real danışalım. Böyle şeyleriyle değil, real danışalım. Evet. Sizin kızınız fiziksel engelli bir kızdı, düzdü. Evet. Fiziksel engelli bir kızın aile kurması sizce normaldı? Normal mı sizce? Beli, beli, beli. Ben, o kadar öyle aile kuranlar... Fiziksel hayır, engelli adamın aile kurma ihtiyarı yoktu. Annesinin bakımına muhtaç olan o bir kızı... O kelime ancak... Siz nece aileye verebilirsiniz? Bana bir dakika, açıklamasını o kelime ancak hanım, birinci grup evlilerine aittir. Yakşı, böyle diyelim. Siz kızınızın o oğlanla danıştıklarını bilirdiniz. Ayrı buldu giden adam diye bu adam. Kaç bir defa ben engellemiştim. O ne engel diyor? İcaze vermirdim. Kapatıyordum zaten. Ablaştık, karşıyordu bu konuşmalar ki... Ayırma onları birbirlerine. Kardeş, bu neye engelledi ha kardeş? Bu neye engelledi? Ay hanım, siz niye düşünüyorsunuz? Biraz gözünde problem olur. Hanım, Türkçe danışma. Olar Azerbaycan dilinde danışma. Türkiye ne kadar sefer edildi ki bu? Siz Türkiye'ye ne kadar sefer edilmişsiniz? Bir keçen sefer, bir de bu sefer. Ne oldu size? Ne demirəm, Elnura xan, mən nə səfər eləməmişəm. Ay bacım, mən onda niyə türk dilində danışırsan? Ay sənə qurban olum, niyə türk dilində danışırsan? Mən cavab verməliyəm, türk dili Azərbaycan dilində, demə olar ki, yaxındır. Bu veriliş türk dilində deyil, türk proqramı deyil bura. Bura Azərbaycanda Azərbaycan proqram gedir. Ay xanım, mən sizə elimdən gəldiyi qədər Azərbaycanca danışmaya çalışıram. Siz də bana türk dilində geri cevap verməyə çalışırsınız. Yox, siz hörmət əlamət olaraq. Azərbaycan dilində danışır Özcan bəy, mümkün qədər Azərbaycan dilində. Siz hörmət əlamət olaraq. Burada ingilis dilində danışanda ingiliscə cevap verəsən. Ya, örgənərəm bəlkə. Niyə, yox, indi bunları qoyaq kənara, amma mən rica edirəm, məcburam. Siz türkçə danışanda mən Azərbaycan dilində onları deyim. Ona görə rica edirəm. Türk Azərbaycan dili fərq etməz, eyni dildə, amma yəni Özcan bəy də Azərbaycan dilində maşallah Doğuş bəylə Özcan bəy rekord qırırlar. Yəni dəhşətli dərəcədə Azərbaycan dilini o qədər gözəl öyrənirlər ki, mən də fəxr edirəm onlarla. Utanıram hətta onlardan, çünki mən türkçəmi bir türlü türklər demiş düzəldə bilmədim. Amma onlar mənə master klas keçirlər, necə gözəl xoruz quyruğu çay. Ondan sonra qarın qardaşdan irəlidir. Axşamınız xeyir. Axşamınız xeyir. Necə gözəl danışırlar. Bizdə deyirlər də, atasözüdür. Yəni, doğduğun yer deyil, doyduğun yerdir sənin məmləkətin, sənin vatanın. Kesinlikle bu böyledir. İndi, yəni siz sadəcə olaraq deməyin budur ki, bu qıza bax, bu qıza, bu sənin balandır. Niyə baxa bilmirsən? Altıncı gündən əziyyət çəkirəm. Mən göz yaşım saxtadır, Elnurə xanım. O gəlib kiməsə baxdır, baxım görüm onun göz yaşı saxtadırmı? Yox. Siz də saxta insan. Onun göz yaşı saxtadır, amma siz də saxta insansınız. Təkirə keçməyin. Valla, mən təkirə eləmirəm. Təkirə keçməyin, ixtiyarınız yox. Saxta insan. Siz burada işlərin uşağınız. Siz heç bir şəxsiyyəti təkirinə girə bilməzsiniz. İxtiyarınız yoxdur burada. Təkirə keçməyin. Verən əli ilə verən qadın mənim üçün saxta anadır. Əgər bir əli uşağını, bir xəstə uşağını... Xayiş edirəm. Ay başınıza dönüm, qurbanınız olum Elnura xanım. Təkirə keçməyin. Eğer bu xanım adını aktarmasaydı da siz de diyecektiniz ki nerede, niye aktarmadı? Sen necə anasın? Olmurdu. Hayş edirəm. Siz bakın, size hürmetin sonsuzdu. Ben altın... Ben burada, əzizim, hürmet, ben de herkese hürmet edirəm. Ama Allah, ben görmedim. Bura ne çeldi, siz çıxırsınız, siz de ben görmedim. Bir burada gelip iştirak eləyəni hürmetle yanaşasın. Her zaman o necədir? Mənim atam polis işçisi olub, 37 uqrozun inspektor olub. Bilirsiniz nə var? Heç vaxt siz belə danışa bilməsiniz. Reallığı sevən insandır. Mən bura gələnləri yalandan bəzək düzək verə bilmərəm. Əgər mən bilsəydim ki, mənim qızım orada satılıb, mən gələt edib bura gəlməzdim. O uşağı satılıbdırsa sənin əlin var. Nə qədər xəstə ki, ifrit keçirən sənin əlin var. Hoşqədəm hanım, bir saniyə ben xayişə. Elnura xanım, başınıza dönüm, etməyin də bu ananın gözyaşları necə saxta ola bilər ki? Yazıqdır, günahdır da.
Bak gerçekten Mira. Eğer biz eğer bu kızı bu ana aktarmasaydı biz bu kızın Türkiye'de etkin olduğunu biz nereden bilecektik? Ama ne aktarmaktaki maksadı neydi ki? İmkan bir edeyim can. Düz. İmkan bir cevabını verim de Öcem Bey. Ama düz deyir Öcem Bey. Düz deyir. Aktarmak edilir. Ağam. Xayiş edirəm. Xayiş edirəm. Xayiş edirəm. Mən aktarıram. Mən sənə söz verdim. Gəlmişsən. Babamı belə verir. Yalvarım. Mən qədər edəmişəm. O da evlə. İtirim yerdiyim aktarmayardım. Babamı verir. İtirim indi aktarım. Yalvarım sizə. Onun arkasında da ayolsuz biri dövdürədi. Ben ona torbağı ne zaman vereceğim? Can verende elimden tuttum. Gidin seni tıkamış sen emanelim. Onu verin sen babamı yazdım. Yalvarım size babamı verin. Kurban olum seni sevdim. Ben elimden gelen atı ne olur? Al bir tane gözünü sil. Bir tane gözünü sil. Bir tane gözünü sil. Gözünü sil. Al. Ne babamı verin bana. Buraya bak. Kurban olum o kasıda babamı verin. Buraya bak. Kızdırmanın içinde yalnız. Batı değil. Yalnız gözünün yaydığını. Vay sen kadın. Sensin dikeyimin dört günde aç sorun. Vallahi dikeyimin. Vallahi yemin olun. Allah kıyımın. İnanın pişirdiğim yeme kazan içinde bütün kalıp. Allah'ım dolsun saçka kalmasadan başka ağzını içine almayayım. Allah hakkı almayayım, Kur'an hakkı almayayım. Kemal Hanım kalkın. İstiyorsan bıraktım gitti. Menajer olsun sakit oturardım derdim ay Allah gitti de başına ne gelir özü bilir. Ama ben onun dalında gelmişim. Ölüsü de dirisi de benim kabulümdü babamı tapıp verdim. Sadece Engin değil ki onun hastalık kağıdını götür oradan ki buranın polisleri organlar içileri ve orada muhacir yerleri onu tapıp saklayabilsinler. Yani Türkiye'den nezir, Türkiye'nin nezirdesin. Bakın, bak Kemal Hanım. Yoksa götürmeyeceğim. Bir böyle bir şey eliyette. Ben başa düşürüm.
Siz belə isterik doktor dediği kimi bu şeyleri edirsiniz, bayılmalar, ama mani olursunuz. Çünkü burada bir neçə tali var, mən onlara keçmək istəyirəm, 10 dəqiqəmi sizə həsr eləyirəm. Birazca səbirli olun. Siz bura çıxmışsınızsa, ictimailəşdirmişsinizsə, təbii ki burada fikir bildirənlər olacaq. Haqlı, haqsız sizə görədir. Amma hər kəsin özünə görə bir haqqı var. Gəlmişsiniz, burada önəmli, kimin yanına gəlmişsən? Vəssalam, mən də sənin qızını tapacam. İstəyir rəngin Türkiyədə olsun, istəyir rəngin harda olsun, gedəcəm. O deyir, mən görməmişəm. Kim deyir? Deyir, rəngin deyir, mən görməmişəm. Görməyən adam elə mesajlar yazır. Görməyən adam deyir ki, əl çək bu axtarışdan. Görməyən adam o sözləri verin, o mesajı verin. Niyə mesajı vermirsən? Gərək mən mi deyən verəsən? Görməyən adam bu cür mesaj yaza bilər, yaza bilməz. Görməyən oradan çıxıb gələrdi, sənlə bərabər burada oturub axtarardı, bildin mi? Deməli, Engin bu işin içində adı Engindimi? Hələ onu bilmirik. O şəkildəkilər Engindimi? Onu bilmirik. Amma o qar. Qızın bəlkə də bir orqan mafiyasının əlindədir. O cür xəstəliyi olan bir qızla Enginin evlənməyəcəyi bəlli. Bəli. Yılın o fidanı, fidanın nömrəsini istəmişdim. Ay Xoşqədəm xan, bəlkə görüntülü danışıbdır, onu tanıyır ki, odur. Görüntülü danışmısan? Mən də bugün yalvardı ki, Kamalə, mənim ailəm var, mən sənə neynəmişəm, başıma dönüm. Kim dedi? Fidan. Fidanı demirəm, Enginlə görüntülü danışmısan? Görüntü açmadı, polis səsləri belə gəlirdi. Qızın yoxa çıxan günə qədər evdə olarkən Enginlə görüntülü... Yox, yox, olmuyor. Vəssalam da. Vəssalam da. Deməli, heç bu Engin deyil adı. Deməli, burada bir iş var, bu bir mafiyadır. Özə atan cinayət axtarışını işləyib. Necə anlamırsam, bacı, bu görüntülə danışmayıbsa sizlə? Əvvələ qızla danışırdı, daimi görüntülü. Aydın, bir dənə məsələ var. Ay xanım, qız görüldü. Siz o kişini, bu Engindir, nədir, onu görmüşsünüz? Hə, canlı görmüşsünüz, həmişə, hə. Bir də, bir məsələ var. Qızın bir dənə xaricəm, bayaqdan danışırsınız, inciməyin. Bir dənə mənə çox, bayaqdan deyirəm, fikir verilmir. O, hava limanında bu qeydiyyatda imkan verir, bacım. Qeydiyyatda bir təhlükəsi kamera alıb hər yerdə. Bu təkimi keçib qeydiyyatdan. Polis nə deyirsiniz? Tək keçibsin. Getdi, heç yaxında. Yox, hey, polis deyir getdi. Və sən bu mesajları polisə göstərmisən? Yəni, hansı polis idarəsi araşdırır? Bir nömrəli polis bölməsi sabahı. Haradadır o bir nömrəli? Sumqayıt şəhər. Bir dənə bir fikir deyəcəm. Düz sözü heç kəs qəbul eləmir. Düz danışanda, biz düz danışanı bəyənmir ya. Bəlkə qız gizlənir. Mən xanıma yenə də deyirəm və deyəcəm də. Bir də ki, ola bilərmi ki, telefonu burada alıblar. Ana daha çox diqqətli olmalıydı. Və bu xəstə uşağını evdə qoyub. 10 aydır bir Türkiyədə bir insanla danışanda bu bilmirdi ki, bunun axırı bu cür ola bilər. Ardan bilsin. Mən dərman almağa getdim. Mən dərman almağa getdim. Rifət bəy, mənim uşaq gözü... Yaxşı adama rast gəlməyiblər. Bir dənə. Allah ki, dərman almağa getdim. Yaxşılıq özü heç kimi tanımaq olur ki. Mən nə yaxşı düşünərəm, nə pis düşünərəm. Mən bilərəm ki, Allahın mənə verdiyi uşaq gözünü görmür, özü xəstə, geriyə bilmir, 10% görür, 10% görür. İçində, eynəylə, eynəylə 10% görür. Xoşqədəm hanım, bir valiant daha var, ben sizə onu deyəm. Mən bir uşağı necə ərə verə bilərəm? Fidanın nömrəsi, mən gözləyirəm. Bir uşağı necə ərə verə bilərəm? Yazışır, bir adam ki, telefonu yazışırsa ya. Bir saniyə, mən görmə də yaxşı da. Mən bir şey daha söyləyəcəm, bizim kaçırdığımızda bir şey var. Çox özür istəyirəm. Burada. Engin denilen şahsı, yani Kemal'e hanımdan kızın raporunu istemesinin bir sebebi daha var. Siz Kemal'e hanım verin. Eğer ki onlar nikah kıydıysa Türkiye'den onun üstünden aliment alabilir. Bizim kaçırdığımız bir yerde var, bunu bilesiniz. Eğer hanımdan o raporu isteyip Türkiye'de de eğer o raporu tasdikletirse eğer
oradan da aliment alma şeyi var. Can Bey, o nikaha girebilmez ya. Ona, o başka məqsəd var burada. Çünkü o adam deyir ki, ailəlidir. 10 ay danışıb bununla. İndi deyir ki, o deyir ki, mən ailəliyəm. Demeyim, mən ailəliyəm. Atın mənə nömrəni. Deyir ki, sən kızınla ailə qura bilmərəm. Artıq sizinlə akraba ola bilmərəm. Sən onun hasta olduğunu mənə niyə əvvəlcədən bildirmədin? Ben necə qızla danışıb, hasta olmanı bilmədi? Niyə deməmsiniz? Ağam. Niye demem siz ki? Belə bir məqam olmadı ki bildirim ona. Necə? Hansı məqamla danışırsan? Sənin xəstə bir övladını xarici ölkənin vətəndaşı. Belə üçüncü, dördüncü gün deməliydiniz ki buna. Xoş gedəm. Ay hanım, bununla danışırsınız da. Mən onlara dedim ki, çox özür istəyirəm Rüfət bəy. Bu düz boş mövzu. Dedi ki, xəstədir. Ay bax, ay qardaş, siz olmamısınız dünən burada. Dünən bu qadın dedi ki, mən onlara 10 aydır mübarizə apardım ki, mənim qızım xəstədir. Demişəm onlar elə. Əl çəkmədilər. İndi də deyir ki, mən fürsət tamam, olmadı deyə bilmədim. Tamam, aydın elətmədim. Onun yaqınızı nədir? Mən dünən də dedim, mən bu verilişdə 10 ilə yaxındır. Mən hər şeyə çox diqqətlə qulaq asıram. Bəzən sizin qəbul eləmədiyiniz şeylər var. Elnura xanımı qəbul eləmirsiniz. Çünki bilirsiniz Elnura xanım bizim deyir. Bir dənə hava limanı ilə əlaqə saxlasın bizim əməkdaşlarımız. Araşdırın, görək. Kimlə oradan gediyata? Bəli, video var. 16'da gedik burada. Mən bir də səhər 4:16. Səhər tam canlandırım. Səhər tezdə. Neçənci gün? Bir, o pazar günü, 6-cı gün mən evdən çıxmışam. 4-10 dəqiqə işləmiş, dərman da alınca gəlmişəm. 5-i işləmiş, qız yox idi. Uçuşuna bax. Səhərsi gün 04:16'da. Səhərə yaxın. O gedib bardasa qalır. Ayın 14-ü. 04-16. Deməli ayın 13-ü. Belə müraciət edərdim. Anlaşmış var ya. İnanın ki, dil tökdüm ki, havalanı saxlayın. Qar çoğun da olsa, laf aparsalar taksi. 50 manata gedəcəm. Özüm qabağını alım. Dedi, eləyə bilmərəm. 17 yaşı deyil ki. Siz onunla polislərə xəstəliyini bildirdinizmi ki, mənim qızım? Hə, dedim. Həmin sonda günü. Bildirdim, ikinci dəfə sonda gəlim. Yox. Həmin günü o havalimanına qoymayın, qızım xəstədir, qeydiyyatdadır dedinizmi? Qeydiyyatdadır demədim, dedim xəstədir. O kəlməni işlətdim. Amma qeydiyyatdadır. Sənədi göstərdi, sənədi. Yox, xəstəmədə xəstə olabilirim. Bir şey deyim, o qızın qeydiyyata baxanda xəstəliyi bəlli çıxmır. Xeyr, bəlli deyil axı, biz sizlə geçir. Orada bir rapora baxmaq olar, mən uzaqdan oxudum. Nə yazılır burada? Kəmallıq. Yaxından baxa bilərsiniz. Kəskin, bir dənə üzr istəyirəm. Ağır dərəcə kəmallıq, belə bir diaqnoz indi bu dəqiqə yoxdur. Ağır dərəcəli. Məsələ, çoxu nifə. Mən bu diaqnozu açığı çox ağır dərəcəli nədir o? Özü müddətsiz. Kəmağılıyım. Fidan xanım necəsiniz? Xoş gedəm, Hidayət qızı sizi narahat edir. Ağır dərəcəli nədir orada? Kəmağılıq. Necəsiniz? Fidan xanım, bu nə məsələdir? Bu Seyid xanımın yoxa çıxması, Engin adlı bir şəxslə yoxa çıxıb qaçması Türkiyəyə. Bu haqda nə bilirsiniz? Bəli, bəli. Samirə, niyə bu telefonla yığırsan? Çünki mən səsi... Bəli. Alo. Səsiniz gəlir. Sadəcə olaraq o qədər zəng gəlir ki, mən... Bəli, buyurun, Fidan xanım. Xoş gedim xanım, sizsiz? Bəli, bəli, mənəm, buyurun. Hə, sizsiz. Yəni ki, necə deyim... Bu yazıq qadın mənə zəng elədi ki, bəs Fidan, bəs balamı qaçırdıblar da. Bu yazıq qadını Fidan xanım, siz hardan tanıyırsınız? Mən qonşuyuq biz Sumqayıtda. Aha. Bu Seyid xanımın Enginlə tanışlığı haqqında nə bilirsiniz? Heç bir şey bilmirəm. Bircə o mənə nə üçün yazdı, göndərdi. Ay Fidan dedi, sən dedi, türkcə bilirsən də indi ən azından neçə ildir sən Türkiyədə yaşayırsan. Bu gör, bu nə demək istəyir, nə istəyir məndən? Bu mənim qızımı bilmirəm, bu qaçırıb, kim qaçırıb, bilmirəm. Bir dəqiqə, Fidan xanım. Ay xanım, dünənləri siz burada deyirdiniz ki, bu Fidan xanımla avtobusda tanış olmuşsunuz. Amma bu xanım deyil, bu başqa qonşu yox. Xanım. Mikrofon. Yo, avtobusda tanış olmuşuq da qonşu yox. Gülxanım, mikrofon ver. Avtobusda tanış olmuşuq. Aha. Avtobusda tanış olmuşuq. Aha. Qonşu yox, eyni səmtdə yəni. Eyni səmtdə yox, ey xanım. Mənə bir var ağ, bir var qara. Baxın, siz bu xanımla
Avtobusla tanış olmuşsunuz yoksa komşu bilirsen nedir? Mahallede, binada. Ben neyi var onu diyeceğim. Ha, doğrunu de. Avtobusla tanış olmuşum. Ay, ben Hasan Hizmet'ten gelirdim. Avtobusla tanış olduk uşağım. Ne vakit tanış olmuşsunuz? Neçə ay evvel tanış olmuşsunuz? Valla 3 yıl var. 3 yıl, aha. 3 yıl var. 3 yıldan belki de çoktu yəqin ki. Aha, bəli. Yani necə deyim, orada tanış olmuşum. Hədə tamam, tanış olduq sonra ki, bu Seyid xanımla bağlı. Dedi ki, heç nə, dedi, ne, uşağı oynadı, mən qızımı xoşuna gəldi, neyse belə, uşaqla oynadı, elədi. Deyirdi, mən də türkçə danışıram da, uşaqla türkçə danışıram. Deyir, Türkiyədən gəlmişsən, deyirəm, hə, Türkiyədən gəlmişəm, Türkiyədə yaşayıram da. Hə, yoldaşın türkdü, dedim, hə, yoldaşım türkdü də. Hə, lap yaxşı, mən nəsə sənə, yəni qanım qaynadı da, dedi, yəni belə. Heç nə, elə belə, da, belə başladı. Ha, oradan, buradan, nədir, nəyə görə gedin, vəsiqədirəm, alıram belə elə. Lap yaxşı, nə olar, dedi, şeydir də, bəs nömrəni, sən öz nömrəni mənə verə bilərsən, dedi, hərdən birdən. Ola bilər də, bəlkə gəzməyə gəldi Türkiyə və ya nə bilim, belə. Aha, ha, gəzməyə geçsin, Türkiyəyə gəzməyə. Planlaşdırılmış, aha. Yo, yəni ki, pis mənada demədi. Hədə aydındır, demədi. Pis mənada demədi. Tamam, sonra nə baş verdi? Sonra heç nə. Ara sıra yazardı, eləyərdi. İndi siz mənə Engin haqqında danışın. Bu Engini siz tanıyırdınız? Yox, tövbə estağfurullah. Mən heç o adamı tanımıram, heç tanımaq da istəmirəm. Ümumiyyətlə, bu qadın Enginlə bağlı, qızının tanış olduğu bu kişi ilə bağlı sizə nə vaxt və hansı məlumatları verdi? Kim verdi? Ana sizə, bəli, bəli. Ana mənə o gün yazdı ki, Afidan, bəs bu mənə deyir bir şeylər yazır, eləyir türkçə, mən anlamıram. Mən qızımı kimsə qaçırdı, bu mu qaçırdı, başqası mı qaçırdı, bilmirəm. Dedim, mənə niyə deyirsən, dedim, qurban sənə, dedim, Azərbaycanda polisimiz var, ən gözəli, istəyirsən, get Xoşqədəm xanımın yanına, dedim. Ən gözəl araşdırmacı odur. Hə, öncə dedi ki, bəlkə Interpol'a verin, mən qızımı tapım da harada. Dedim, mən de anama zəng elədim, dedim, ayma, bu harada yerləşir bu kanal, getsin bu kanala da, yəni ki, Xoşqədəm xanımın yanına getsin. Aha. Zəng elədim, belə-belə də dedim, eyni, əgər səsim də varsa, zəngim də varsa, qulaq asa bilərsiniz, araşdıra bilərsiniz. Aha, aydın, aydın. Bizim ağ, yəni, bu Engini siz tanımırsınız. Yox, yox, qətiyyəm, mən Xoşqədəm xan, mən ailəli qadınam, mən 3 övlad anasıyam. Mənim belə həlləm-qulləm işlərlə, bir şeylərlə işim yoxdur, olmaz da həyatı boyu. Yenə də deyirəm, ən gözəl araşdırmacı sizsiniz, araşdırın, görün, mənim belə insanlarla əlaqəm var mı, ya yox? Yəni, sizin heç bir münasibəti, haradasınız indi bu dəqiqə? Türkiyədəyəm. Aha. Siz Türkiyədə Enginlə danışa bilmirsiniz. Mən Engin kimdir ki, mən Türkiyədə danışım? Siz axı qonşunuzdur, siz münasibətləriniz var idi. İndi, mən neyim alazım. İndi bir məsum qadın, bir köməksiz qadın. Dedi ki, mən qızım tanış olub bir dənə belə insanla. Dedim, hər kəsə inanma, qurban olum, Kəmalə xanım dedim. Hər kəsə Türkiyə deyincə alnımıza yaxşı insanlar gəlməsin. Bu ana belə bir, ya nə bilim, ağılsızlıqdan mı, başa düşməkdən, düşməməzlik, saflıqdan mı belə bir olaya düşüb də? Mən sual verim. Ana, bəlkə istəyib ki, inanıb da qızı oğlanla tanış olub, evlənəcək, nə bilim? Yox, indi evlənəcək, yox, siz bunun nömrəsini attınız, siz Engini yığdınız, bu qız yoxdur da, yığdı siz. Yox, qətiyyəm, qətiyyəm, mən Engini niyə yığıram ki, mən neyimə lazım? Deyir ki, baxın, burada yazdır her şey, Elcan dışarıya çıxma. Mən dedim ki, Türkiyə nömrəsidir, vəssalam. O mənə niyə attı o yazışmaları ki, sən anlayırsan da, ay Fidan Türkiyə. Hədəf Fidan anlayır da, anlayır, anlayır. Amma mən deyirəm ki, siz özünüz bir götürüm zəng eləyim, bu anaya kömək eləyim, eləyə bilməzdiniz. Mən ona dedim, mən araşdırmacı deyiləm, mən Interpol deyiləm, get Xoşqədəm xanımın yanına dedim, ən gözəl araşdırmacı o dedim. Axtarsın, tapacaq dedim qızı, vəssalam. Aydın. Hə? Mən neymə lazım, mən yoldaşım bilsəm, mən ailəm dağlar. Neymə lazım mənim? Görürsünüz xanım, hamı deyir ki, ailəm dağlar, amma kömək eləmək istəmir, hə?
Ah, hoş geldin hanım. Mən həlləm qulləm işlərlə mən nəyimə lazım? Mən tanımıram, eləmirəm. Hoş geldin hanım. Orada polis qalkmazsan da geri çəkərsən. Aydın. Sizə itibar edib bu qadın. En itibarlı adam sizi bilibdi. İşləyiblər. Bəli. Ha, o kadının %100'ü ay Allah, var. Bu ne zenklerdi. Ay Samire, ben... gel götür, gel götür yani. Özlem Bey doğru söylüyorsun ki bu bir grup işiydi daha. Yani grup işi de bu. Diye. Bunun içinde o da ama var. Ama kameralar lazım. Dolayısıyla yergin hükmü hafız organları diyebilir. Burada havalimanından kameralar. O hanıma, belki de bu işi büyütmemesi için... Xoşqədəm xan, mən bilmirəm, qızımın telefonu burada mı, ələ keçilib, burada qalıb mı? Mən karobkasını gətirə bilərəm mi səhə? Gətirin. Hə? Gətirin. İndi kim gətirə bilər o telefonu? Yox, evdə xəstə qızdır, fəsə ondan başqa... Mən kimisə göndərsəm, evdən götürə bilər? Elə mən deyərəm xanım... Səminə xanıma deyin, dərhal xanım geçsin ora. Bəli, salam əleyküm. Seyid xanımı gördüyünüzü deyirsiniz. Salam. Salam. Bəli. Harda görmüşsünüz Seyid xanımı? Xanım, amma yəni yalancılar söz olmasam, bu 14 mərtəbə var Sumqayıtda, 14 mərtəbə deyilən yer. Aha. Nə vaxt görmüşsünüz? Bax, vaxtını deyə bilmərəm də. Bayaqdan elə onu fikirləşirəm ki, vaxt soruşacaqlar məndən. Dünən mi görmüsən, ondan bir gün öncə mi görmüsən? Yox. Bax, onu dəqiq deyə bilmərəm. Haradasa 4 gün, aha, 5 gün bundan qabaq. Hə. Yəni, kameralarda onu görə bilərsiniz də, mən elə gördüm. Hər nəysə, necə gördünüz onu? Kim var idi yanında? Uzun, heç kim, tək idi. Əlində sunka var idi. Aha. Yəni, masala bilmir, dəqiq deyə bilmərəm. Bir və yaxud 2 dənə sunka idi. Aha. Amma hiss olunur ki, aeroporta gedən adamdı. Aha, tək idi amma. O mənə dedi... Aeroporta mən elə bir ki, taksi xidmətində işləyirəm. Mənə zakas gəldi, kimyatçılar xidmətindən kvartala, Sumqayıtda. Kimyatçılar, hə, aha. Kimyatçılar sarayının. Aha. Hə, mən elə bir gəldim, dayandım orada, müştəri gəlirdi, təzən gələ çıxıb gəlirəm. Aha. Gördüm, kişə də öldü, bir nəfər mənə yaxınlaşdı, açıqlı qızıdır. Hə, gözlüklü, eynəkli qız, aha. Hə, gözlüklü qız, uzun... Flaş girmişdi belə. Mənə elə gəlir ki, zərli idi, zərli flaş. Zərli flaş. Bəli, bəli, aha. Ha, yaxınlaşdı mənə qayıt ki, şüşəni döydüm, mən telefonla naşıdım, gözdə, şüşəni saldım aşağı, sağ tərəfdən yaxınlaşdı. Qayıt da aeroporta apara bilərsiniz, mənə dedim, yox xanım da. Yəni, normal idi da durumu, belə psixi problemi olan, əqli problemi olan oxşamırdı. Xanım, lazım. Və mən sizi qulağa asıram, amma siz qısa konkret danışmalısınız. Canlı efirdə digər zənglər var, buyurun. Hə, o mənə dedi aeroporta, dedim ki, yox, mən adam gözləyirəm, apara bilmərəm. Qayıtmaz, necə gedim aeroporta? Hiss elədim ki, biraz əqli çatışmamazlığı var da, qızlar. Mən onu hiss elədim. Hə, dedim, nə bilim, mənə adam var, nəsə. Belə yoxlamaqdan ötür ya, yəni ki, mən adamıca gəldi oturdu maşına. Qayıtdım ki, necə yedmək istəyirsiniz aeroporta, lazımdır, mən deyim taksi gəldim, qayıtdı bir manat. Dedim, yox, aeroporta nə bir manat, siz buradan Sumqayıtda, siz Sumqayıtdan aeroporta bir manat. Dedim, padruqam var, padruqam yanına gedirəm, belə dedim. Aha, aydındır. Aha. Rəfiqəsi... Siz nəyəcə, sonradan dayanmışdım, orada şey var, kamera var. Aydındır, çox sağ olun. Yo, həqiqətən orada yaşayır. Bu gedişini görübdü. Gedişi aydın məsələdir ki, artıq bilet var. Polis də təsdiqləyibdir ki, uçuş olub. Bunun bu Azərbaycandan bir dənə odur ki, o taksiyə tək yanaşıbdı. Biz bunu öyrəndik ki, o tək idi. Doğru. Rəfiqəsinin yanına bu fidandı mı və ya bir başqası? Fidanla münasibətləri var idi bunun, danışırdı? Yox, yox, yox. Yəni bu qız fidanı tanımır? Tanıyır, mən danışanda salam xala, isə başqa heç nə. Qısa bir ara verək. Qısa bir ara verək. Əziz tamaşaçılar, kim gəlib? Bayram gəlib. Bayram gəlib. Buyurun Bayram bəy, studiyaya.
Gül xanım ev için studiyamızdadır, əziz tamaşa. Bu? Varım sen ağla gitme görüm. Ay kardeş göster de ne bir göster. Meherem göster. Şəxsiyyətdir. Şəxsiyyətdir. Bu nədir? Bayram. Sən Allah həmişə belə gəl. Bayram nağ ardığında bayram. Biz də deyir nağ ardığında bu. Şəkil mi çəkdirəsiniz? Bayram, sən Allah həmişə belə gəl. Maşallah. Ab bu nə gözəllikdir. Ab bu nə yaraşır. Gül xanıma bir tane salfetka verəm da. Necə? Bir tane salfetka verəm Gül xanıma. Niyə? Gül xanım geyinəndə ondan da gözəl. Otur, bayram otur bir dənə sponsor haqqında məlumat. Qızın əlindən mikrofonu gələn kimi niyə alırsan bayram? Biz səbirli ol. Nəyə? Həmişə sən geyinirdin, indi də bayram geyindi də. Niyə? Bəyənmirsən? Mən lazımdır, geyinib yaxşı edin. Əvvəz salam. Ay, çox gözəldir bayram. Bayram, yaraşıqsan. Bayram. Yaraşıqsan bayram, mən hər kəsin həyatına günəş kimi saçıram. Valla, mən saçıqdır. Elnurə xanım, icazə verirsiniz. Mən hər kəsin həyatına günəş kimi saçıram. Vallahi, billahi, bax, inanın, hansı ailəyə getsəm, hansı iş yerinə getsəm, hara getsəm, orada günəş kimi saçır ora. İnsanlar günəş kimi parlayır, insanlar geyimin dəyişir, fiziyin dəyişir, saç düzümün dəyişir, dünyaya baxışını dəyişir. Bu hamıya qarşı belədir. Bax, bu 14 ildə mən buradan təklif edirəm tamaşaçılara. Oturun, sən axtarramın bütün bölümlərinə baxın. Əgər yalan desəm, bir dənə mənə ürəyinizdən nə keçir yaza bilərsiniz. İki, İndi bu bayram, Poşkadan bu Gülxanım. Bir od var ki, bir od var ki, dostları isindirər. Od var ki, düşməni yandırar. Hə, qoy düşmənlərimiz yansın. Dostlarımız işim işim işıldasın. Güneş kimi parlasın. Məni sevənlər, yanımda olanlar güneş kimi parlasın. Ay kimi parlasın. Düşmənlər də qaralsın. Düzdür. Ay, ay bayram bir təyər olub. Elə bilirəm. Valla Quran haqqı. Deyən, hələ deyən. Hələ deyən. Hələ tələsmə. Tələsmə deyən görüm nə yazıblar mənə. Bax elə, bax başqa. Bayram xoşuna gəldi, bacı. Bayram. Mənim xoşuma niyə gəlsin ki? Yox, hacılıq deyil. Hacılıq deyil. Dedim axı, mən günəş kimi insanların həyatına doğuram. Şəxsən xoşqadan xanımın mübarək müdaxiləsini bir 100%. Yox, mən eləməmişəm ha. And olsun Allaha. Mən sadəcə eşitdim ki... Motivasiya vermişsiniz da yəqin ki, məsələn. Bəli, hə, mən hacı da deyil. Hacı ölməsin. Hacı ölmə... Hacını görməmsən? Hə, bugün yandaydın, canlıdaydın. Yaşamaq üçün stimul verildi. Canlıdaydın. Bu cibindəki nədir? Nədir? Bilmirsən nədir? O Rusiya nömrəsini yığında mənim üçün. Rasimin itkisi ilə bağlı 8000 dollar təklif edir. Bağlayın. Nə deyirsiniz Əlməli? Deyirəm, İtalyan stilidir. Kimdirsə qəşəy seçib o cibindəkiləri. Əsas Gülxanım, sadəcə bir dənə ona üzülürəm ki, daha Gülxanımı geyindir. Like qoyursan Gülxan, like. Bir bardaq su verərdiniz də Gülxanım. Bayrama bir like qoyur. Gülxan, ha Gülxan, bayramı tıklayırsan ya yox. Tıkla. Mənə lazımdır, istəyir geyinsin, istəyir geyinməsin. Sənə söz verəcəm, səbirli ol. Nə ki, bayram adı yoxdur. Mən boşanıram bayramın üstü. İstəyir kostüm geyinsin, istəyir burada alab. Nə geyinir özü bilir. Amma bayrama şok açıqlamalarını denən. Bayramın mənə nə şok açıqlaması ola bilər. Yox, hey, sənin bayrama şok açıqlamam. Hə, mənim şok açıqlamam odur ki, mediasiyadan gəlirəm, artıq boşanma yaxın bitir. Sonra nələr təklif? Təkliflərini denən. Nə istəyir, onları denən. Alimentimi də demişəm, satdığı qızılarımı da istəyirəm. Deməli, Gül xanım əvvəl demişdi, heç nə istəmirəm. İndi satdığı qızıllar evdən pay. Və anası dedi, han anası, verin də mikrofonu, dünən efirdən sonra mənim üstümə hücumla gəlməyib, bağlayın efirə. Evini deyinirəm, xoş qədəm xanım, onun nə evi var ki, mənə verirsin?
Evi lazım değil. Ne bileyim anan dedi. Hayır, hayır anam dedi dedi. Anamı yok. Lazım değil evi benim. Benim hiç kızım. Ama evvelden de bunu isteyirdi da Hoşgeden Hanım. Yok, evvelden yeni evi lazım değil onun. Evvelden aliment isteyirdi. Evet dedi, aliment istemiyorum Gülhanım. Ben esas... Mən boşanmam əsas bitsin. Boşanmamı bu gün Türkan. Kızıllar nə qədər? Neçə minlik kızıllar idi səndə? Vallahi nə kızıl almışsınız? Kompleks idi, qolbaq idi, üzük idi yenə əlavə. Aha. Yenə nişan üzüyü olub. Bir də ki aha, atamın ona üzüyü satmışdı. O düz ona aid olub. Brilliant almışdı. Atam onu da satıb. 2500. Heç onu demirəm. Onu atam ona almışdı. Hə, onu istəmirsən. Amma sənə gətirdiklərini istəyirsən. Bir de alimenti. Çünkü benim atam 3 tane arvat çıkardı. Boşayıp üçün de hamısının kızlarını da verir. Atom? 3 tane? Yok, boşanmak insansın de. İnsan varsa boşanmak da olur. Orada büyük problem yok. Üçünü boşanmak mı? Yaşı var. Geç he? 56. Oy, bəxtəvər başına 56 yaşta. Yok, ataminki birisi düzdür. Boşanıp ataminki de başka tarih olup. Ama ha, atam hamısını, atam çıxartıbsa da kişi kimi boşanıb, dalıca danışmayıb, kızılını da verib, onu anamın heyvanına kimi belə alıb verib atam. Ata əhli hal. Sənin, hə, anana da heyvan verib. Halal olsun, valla. İnsan ömrünü almaq. Ömür boyu mənə atam saxlayıb, belə ayı 1000 manat anama pul göndəribdi uşağına görə. İnsan ömrünü alasan, talihini alasan, sonra da iğneyi verib sakitleştirəsən. Belə şey olar. Halal olsun, ay Allah. Ay bayram, kostümü sat, çırpı. Ay bacı, sənə qurban olun, biz kasıbıq, qadın alım. Bizim dedemiz 1000 manat göndermeyecek bize. Mikrofonları yere çırpa. Qadın alım, mikrofon qırılandan sonra. Bizim mikrofona dəydi, hoş geldin. Necə? O bizine dəydi. Hə, hə, deyən görüm nə yazıbdı. Deyən, deyən, deyən. Bəli, bəli, bu nədir? Bu nə şoktu mənə yaşadırsan? Bu nə kostümdür? Bu nə geyinmədi? 850 manat almışsan kostümü? Heç belə bir dəqiqə, heç mənim ad günümə bir 3 manatlıq nərgiz də göndərmədi. Bayrama 850 manatlıq kostümü almışsan. Mənim o illər, bu qədər illər məni tanıyasan, mənə bir nərgiz çiçəyi göndərməyəsən. Nərgiz çiçəyini də qoyuram, bir dənə təbrik eləməyəsən. Sen bunun ne dəxli var ki? Bunun ne dəxli var ki? 850 manatlık kostüm. Ayakkabı neçədi? 370 manat ayakkabı. Aha. 125 manat köynək. Uy, bəxtəvər başına. Vallahi benim elə paltarlarım yok. Remen 45 manat. Qalstuku vurmayıb. Qalstuku niyə vurmamısan? Necə çıxardı? 50 manata qalstuk alıb. O niyə? Hə? Utandı. Niyə utandın? Tam məmur oxşamaz sən. Harı qalstuku nənəmsən? Gətir bura qalstuku. Gətir bura. Acığa ey bayram görünməlidir. Şəxsiyyət. Qalstukla gələrdin içə. Gətir qalstukanı çöldə. Tələb edir ki, qalstuk da orada olsun ki, mən deyir, sübut eləmək istəyirəm ki, bayram bütün mənada həm yaraşıqlı, həm ləyaqətli, həm kişi kimi kişi. Gözlü ilə boşansın, evləndirəsiniz, qalstuku onda taxarsınız da. Qalstuku elə tezdir. Deyir ki, onun boyu hündürdü, o gərək hüquq mühafizə orqanlarında işləyərdi. Dəhşət, həqiqətən bayram çox yaraşıqlıdır, çox, çox, çox. Düzəldəcəksiniz? Deyən sənə qurban olun. Düzəldəcəksiniz? Səsinizi verdim. Ha, Gülxanım eşidir. Gülxanım səs eşidir. Yox, yox, sən səsimi verməsən. Qurban olun, səsimi verməsən. Onda alimenti gələk çox verəsən. Hə, Gülxanım. 20 şirman verəsən. Bundan sonra nələr görəcəm hələ? Hay Allah. Bir dənə aydı kalon almışam, deyir 150 manat. Söyləyib. Deyirəm də, bayram. Işıqlı həyat açıldı da bayramçı. Mən bura gəlməyimə görə gəldim. Bayramın qabağına qapılar açdım. Sağ ol. Onu düz deyirsən. 450 manat da bir dəqiqə qulaq. Bir dənə mənim dostlarım hamını bəzər. Mənim dostlarım belədir. Görürsünüz? Mənim ətrafımdakilər hamısını bəziyirlər. Bir dənə nərgiz mənə göndərməyib ad günümə. Deməli, bayramın qutqası 450 manatdır. Görün, Gülxanım, bəxtə bax, hey bayramda. Necə? O bayramın...
Samir yoxdur burada. Deyir Samirin paltarı gözəldir. Yox. Yox, hə, yox, yox. Samir yoxdur. Bugün Samir yoxdur. Burada oturanların içindən ən gözəli sən. Təkcə saç başına 50 manat verib. Təkcə. Nə akşin, noya baxırsan? Akşin edir, yazıq akşin. İndi bu dəqiq onun qalstukunu axtarıram. Rüfət bəy buradadır, bizim dəyərli meyxanaçımız. Deyir, saçımı özüm qırxıram, heç mən deyir, pulum yoxdur, suya gedə bilmirəm. Hə, gözümüz deyəcək bayrama bir şey olacaqdı. Məmur bayramı. Bəli, bəli. Ağ bayramı. Hə. Nə danışırsan? Qoy bu səsi verim də. Xahiş edirəm, qoy bu səsi verim də. Sən Allah qoy səsi verim, nə olar? Qoy səsi verim, deyən, deyən. Nə olubdu, nə olub dediniz? Bugün qızlar mağazında hamısı yığışmışdı onun başına. Nə danışırsın? Bayram da belə Aha. Demək, orada da belə bir şey oldu ki, Aha. Demək, bayram dedi ki, mənə ancaq inək sağan qız lazımdır, inək sağan. Aha. Qızın ikisi dedi ki, mən nə sağa bilirəm, gedirəm hara desən. Düz deyil. Mikrofon verin, ona bayram görüm düz deyil. Mən neçə il kənddə yaşayım, inək sağa bilmirəm, şəhərdəki halaldır. Bayram sağdıracaq. Sizə göndərdiyim şəkil vardı, yine sağlam qız. Aha, aha. Orada qızlara göstərdim, qızda ki, bax, belə bir qız axtarır. Sansız gedirsiniz. Dedi ki, bir 10 dənə qız vardı mağazında. Böyük dükkandı burada. Aha. 10 dənə qız vardı, davam. Aha. Qəşə qızlar. Ha. Adikalonun qız getdi ki, bayram, sən həmişə bu adikalonuna var. Aha, aa, Gülxan. Gülxan kimi itirdiyini görsün. Gülxanım ama pis vəziyyətdə. Hacıya ne deyim? Gülxanım pis vəziyyətdə geyin. Gülxanım hoşdur belə. Pis vəziyyətdə ne olur? Gülxanım yaxşı vəziyyətdədir. Stil ayrı, stil ayrı da onda. Mən Gülxanımı geyimli buyurmayayım. Yox, yox. Mən artıq sport onlar qərarını verib. Yox, artıq bitsin. Qardaş, indi Gülxanım yeni iddialardadır. O evinə, evin yarışmasına qoşulub, evi də deyir olacaq evimdə. Ama yeni bir iddiada da dünən gecə anası verilişdən sonra gəldi ki, o komadan da mənim qızıma yaşayış hüququ verilməlidir. Qızılları qaytarmalıdır, aliment. Yəni, indi bayramın vəziyyəti ağırdır. Aliment dəmirəm, amma yaşayış hüququna razıyıq biz. Narazısınız? Razıyıq yaşayış hüququna. Hə, orada Gülxanıma yaşayış yaşasın. Hə, getsin, yaşasın orada. Nurağa kim? Amma Gülxanım istəmir, onu anası istəyir. Gülxanım yalnız... Ay kız, nə danışsan? Anan dinin. Qərarı mən verirəm. Hə, dinin onda, yalan danışma. Bax, sən çox yalanlar danışırsan. Mən verirəm, onun evini istəmirəm. Hə, evin, belə dinin. Dinin anam deyə bilər, amma mən istəmirəm. Anam çox söz deyir, anam deməyə nədir? Hə, indi qızılı da sonra deməsən ki, istəmirsin. Qızılı yox, qızılı mı versin, aləmədə, amma evini istəmirəm. Hə, deməli, indi bayram qızılı da verəcək. Alimenti də verməlidir, ev istəmir. Deyir, evi ona bağış. Mənə yox, uşaqla. Hə, alimenti də uşaqla. Bayram, qızılı özünsün, tək xəcdəmsən. Qızılı nə eləmirsən? Mənim olmayıb satıb. Abbasına vermişəm qızılları, aparıb satıb. İnanırsınız ki, belə 10 qəpiyini mən görməmişəm. And olsun Allah. İnanıram, burada inanın bana, maç, ola bilər. Bu da qeyri-adatsız. Niyə mənim baranda atam ailə çıxartıb? Qızılı verəcəksən ona. Niyə görə ver? Mənim atam üç arva çıxartıb, üçün də qızılını verəndən sonra... Arva Gülxanım, deyir Gülxanım gəlsin, nə qədər qızıl lazımdır onu alır. Bunun lazımdır. Necə? Domanın atası üç dəfə Sovet İttifaqı qəhrəmanı. Bircə dəqiqə xahiş edirəm. Deyir ki, Gülxanım tək bayramdan əl çəksin, onun qızılını da alıb verirəm. Yox, mən ondan qızıl, o mənə niyə qızıl almadı? Onun mənə qızıl borcu var, hiç istəmirəm. Bayram özü qızılını verəcək, o niyə mənə qızıl alır ki? Bayramın əmisiyəm, mən verəcəm. Bayramın əmisiyəm deyir, deyir bayram. Əmisi olun, qardaş, olun, özünüz bilərsiniz. Amma ki, mən bayramdan boşanacam. Mən boşanmağı da kimdənsə soruşmuram. Özüm qərarımı özüm vermişəm. Qızılı da sizdən yox, bayramdan. Aa, nə kəsəs, qurban kəsəs siz Gülxanımla qutaran günü. Sizdən qabaq kəsəcəm, mən sizdən qabaq kəsəcəm. Get atıva yazır, atıva yazır, deyək ekranda görür, adamın yazığı gəlir. Qızılı sizdən niyə istəyirəm mən? Qızılı mən onunla yaşamışam, qızılı onu, mən sizi heç tanımıram. Əmisidir, o evlatlığa götürdü bayramı. Yaxşı elədi, bayramı mənəvi atası əmisidir artıq. Məndə olsun, tək axıra kimi olsun.
Mənə bu ondan boşanmaqla istəyirəm ki, axıra bayramın gələcək həyatı haqqında nə düşünürsünüz, nə fikirləşirsiniz? Bayramın əmsisiniz artıq. Bayram cüssəli oğlandır, yaraşıqlı bir oğlandır. Özünə layiq bir qızla evlənsin. Aha. Mən də onu işə düzəldim. Aha. Geçsin, uşaqları da yıxsın başına. Mediasiyada o uşağı 5 aylıq veriblər onlara. Uşağı dərsdən yayındırmasın, geçsin uşağı oxutsun. Çıxsın da. Bəli. Üçüncü də böyüyəndə xoş qızdadı. Məndən necə ala bilərsiz? Siz qız uşağı xeyir. Siz mənə uşağımı kimsiz ki ala deyirsiniz ki, uşağımı ona versin. Siz məhkəməsiz. Siz mənə uşağımı Allah ayıra bilər. Heç kəs ayıra bilməz, onu bilin. Xoş gəldim xanım, mən onun sözünü eşitmək istəmirəm. Oturub ayramı tərifləməyə. Bax, qulaq asın bir dəqiqə. Xoş gəldim xanım. Hə, hə. Yaxşıdır, sizə olsun. Mənə bayram mənim üçün yoxdur artıq. Hə, bəli, bəli, bəli. Səsini kəs onu. Səsini kəs onu, səsini kəs. Nəysə, nəysə, çox sağ olun, çox sağ olun. Bir qısa bir aradan sonra reklama çıxmalıyıq. Davam edirik. Mən bu arada qeyd edeyim ki, bizim aksiyalarımız var. Aytən Əliyeva, kök hüceyri üzrə mütəxəssisimiz 20-sində Goranboyda Medlife klinikasında olacaq. 21-də İstanbul Gəncə Genetik İstanbul Genetik Klinikasında olacaq Gəncədə. Mən də orada olacağam. Gəncə və Gəncə ətrafı, o cümlədən Goranboyda olanlar 20-21 qərb bölgəsindəyik. Mən də Aytən xanımla bərabər gəlirəm. Nevroloqumuz Jailə xanım Qarayeva naksiyaları var. Sən axtarramın adından zəng edin. Panik atak, baş ağrısı, miqren, epilepsiya. Bu kimi xəstəlikləriniz varsa zəng eləyirsiniz. Deməli 050 363 10 02-yə sən axtarramın adından ümumi müayinələrə xüsusi endirimlər var. Bizim aksiyalarımız var. Bəxtiyar Hüseynov bizim dəyərli professorumuz, roloq-androloqumuz 20 yanvarda mənimlə birlikdə Goranboyda Medlife klinikasında olacaq. Uroloji-androloji problemi olan, böyrək daşı problemi olanlar indidən doktorun qəbuluna yazılın. 055 694 40 50. Zob doktorumuz Xəqani Həsənova yanında bizim aksiyalarımız var. Zobun həm əməliyyatı, həm müalicəsini istəyənlər 050 603 81 82-yə zəng etsin. Xəqani doktor 20 yanvar Bərdədə olacaq. 21 yanvar mənimlə birlikdə Gəncədə olacaq. 27 yanvar Lənkəran Medlandiya klinikası, 28 yanvar Salyanda olacaq. Və qeyd edeyim ki, bu aksiyalar sizin üçündür, əziz tamaşaçılar. Bu aksiyalarda xüsusilə Qərb bölgəsi, Gəncə, Goranboy Medlife klinikası. Mən gəlirəm nəhayət ki, sizinlə uzun fasilədən sonra görüşəcəm. Həm həkimlərimiz, həm axtarışı, sosial problemi olanlar indidən həmən dediyim o Goranboy Medlife klinikası, Gəncədə İstanbul Genetik Klinikaya aytacı buradan öpürəm və səbirsizlənirəm Gəncəyə gəlməyi. Axtarışlarımız var. Əlif Xanova Seyid xanım Vidadi qızı, Quliyev Ümid Məzahir oğlu Peterdə axtarılır. Yığın və bayram gələcək indi birazdan. Bayram şok açıqlamaları verəcək, amma öz həyatı ilə bağlıdır. Gülxanım artıq bayram Gülxanımdan ayrıldı. Ayrıca bir yol seçdi özünə. İlk gündən bilinirdi o. Bəli, artıq bayramın həyatı tamamilə dəyişdi. Bayramın həyatı bir onu deyirəm ki, dəyişdi. Hansı anlam? Gəli, gəl. Kaş Allahın altında bu uşaqların da həyatı dəyişsin. Gəl, ay bayram. Bayram, bayram, belə demək lazım. Maşallah. Bu bax, istir tamamlandı. Bak, görsən, cibidəkinlə qalxdıq eyni eyni olmalı. Bak, görsən. Necə, mikrofonu götür. İstir tamamlandı. Polis bölməsində. Elə gəlin bir nömrəli polis bölməsində sizi göydə götürərlər valla. Boyuna görə deyirsən, hə? Hüquq mühafizə orqanlarında birinci növbədə boydu. İndi təhsili də olmalıdır. Təəssüf ki, təhsili yox. Var da polis təhsil mərdəkanda. Ürəkdə olmalıdır, əsas ürəkdir.
polis məktəbi var, polis məktəbi var bir növ Mərdəkanda. Sən dayan, hələ Seyid xanımı tapın. Ondan sonra görüm neyinim. Seyid xanımı hoş tapın. Alo. İpək xanım. Bəli, bəli. Buyurun, Seyid xanımla bağlı nə demək istəyirsən? Seyid xanım, mən 23 ildir o ailəni tanıyıram. Seyid xanımın uşaqlığından həmişə mən onların, mən masajisi istəyirəm Sumqayıtda. Aha. Həmişə mən onların, o qızların hər ikisini masaj eləmişəm, idman eləmişəm. Bir sayılı uşaq poliklinikasında həmişə qeydiyyatda olublar. Yəni o qız heç vaxt evdən qaçan qız olmayıbdır. Açığım deyim, sizə mən onların itən günü də mən o qızı gecə saat 12-yə kimi o çovğunlu gündə axtarmışam. Sumqayıtdan kameralarını açdırıb orada baxmışam ki, bəlkə ola bilər mağazına girən yolu azad tapmaz, evlərinə getməz. Yəni o qız ana çox əzab keçən anadır, çox gözəl anadır, çox, olduqca gözəl anadır. Aydın deyə xanım, indi siz bəy tərifinə zəng eləməmsiniz, bizə digər zənglər gəlir, deyin görüm, nə bilirsiniz Seyid xanımla bağlı? Seyid xanımla bağlı heç nə bilmirəm, onu anası göndərməyibdi Türkiyəyə, o qızın xəyalları var idi, özünə qapanıqlı qızıydı. Yəni onun xəstəliyi ilə də əlaqədar deyim ki, həmişə özünə qapanırdı, telefonla oynayırdı, ana da xətrinə dəymirdi, bəzən əlindən alırdı, bəzən verirdi telefonu, evdən heç vaxt qaçmayıb. Ana həmişə özü idarə edib, həmin gün qızdırması var idi, ana dərman almağa gedib, qayıdıb gəlib görüb ki, qızı yoxdur. Aha. Tam analar kimi o da istəyirdi ki, qızın ərə verər, nəsə bir şey olar. Nə olar, çox xahiş edirəm, o kəmalərin üstünə çox getməyin. Mən onları tanıyıram, o çox bədbəxt qadındır. Həqiqətən bədbəxt qadındır. Kəmalərin üstünə getmirik xanım, biz burada başqan analara da bir mesaj göndərir ki, bax belə xəstə qızınızı, bura gələnlərin hamısını biz tərif eləmirik. Hadisəni bilirik. Amma mən özlüyümdə deyirəm ki, xəstə qızına anadan başqa heç kəs sahib çıxa bilməz. Bu mümkün deyil. Yəni bunu anlayın. Bax, deyəndə, burada söz deyəndə hər kəs öz üzərinə götürməsin. Mən deyəndə ki, sən yaxşı ana deyilsən, başqa analar bundan bir nəticə çıxarsın ki, xəstə qızımızı qorumalıyıq. Yoxsa telefonda danışmağa şərait yaratmayaq da qızımızdan. 10 ay bu adam ondan danışıb, 10 ay. Bu bilmirdi qızı xəstədir. Bu bilmirdi qızı piyada yol gedə bilmir. Bu bilmirdi ümidlə, qızı görmürdü. Onun həmişə əlindən tutub yolu keçirir. Ay sağ ol, əlindən tutub, bir qızın əlindən tutub ana yeridirsə, təsəvvür eləyin. Bu ana necə şərait yaradıbdır ki, 10 ay bir adama deyməyib ki, ay bala, ya o nömrəni blok eləyə bilərdi, ya o nömrəyə heç cavab verməyə bilərdi, ya oğluna, qızına deyərdi ki, bax bununla, çünki o uşaqdır, onun ağlı 24 yaşında olsa 3 yaşında uşaq kimidir. Nurə xan, ola bilər ki, çox güman ki, çox güman ki, həmin şəhər. Alo. O yenə xəlbətdə telefonla danışır. Salam əleyküm. Venera xanım. Venera xanım, siz Seyid xanımın həkimisiniz. Kimin? Seyid xanım, Əlif xanova Seyid xanım Vidadi qızı. Aha. Belə bir xəstəniz olub sizin? Yadımda deyil, aha. Necə? Nə çox həkimlər? Biraz öncə demirdiniz ki. Yadım deyil, nə problem var? Bağışlayın, sizi sən axtarıram proqramından zəng edib, narahat edirik. Hal-hazırda can. Sən axtarıram proqramından, xoş gedən Baxşəliyevanın proqramından, xoş gedən Hidayət qızıdır sizi narahat edən. Seyid xanımın anası bizə müraciət edib, qızı yoxa çıxıb, qızının xəstə olduğunu bildirdi ki, qızı deməli xəstə olub. Biz bilmək istəyirik ki, belə bir xəstəniz olubmu və onun xəstə... Yadımda deyil, anası gəlsin yanıma reseptlərlə mən yadıma salım, mən yadımda deyil. Aydındır, çox sağ olun, təşəkkür edirəm. Aha, sağ olun. Göstərmək, danışmaq lazım. Dəhşət. Bağlayın o Rusiyadan, Samirə, Rusiyadan olan şəxsi yığın mənə. Yəni bu adam özü bayra çıxan adam idi mi, yoxsa yox? Əlif xanova Seyid xanım Vidadi qızı. Enginin Türkiyədə axtarışa artıq verildi. Bu məlumatı verim. Engin Türkiyədə axtarışa verildi. Mənə dedi ki, səni də aradan götürərlər. Narahat olma, səni dünya öz başına alıq, dərəbəylikdir. Aradan götürmək çox çətin bir şeydir. Mən bunu da deyirəm burada. Yəni, sən aradan götürərlər. Qızımı götürdülərsə, mənə də götürərlər. Hə? Mənim qızımı aradan götürürüm. Səni götürmək mümkün deyil. Niyə? Mən deyirəm də, bunu da mən deyirəm. Niyə elə deyirsiniz, ayın Nurə xanım?
Yo, o her şeyi bilir, bütün hakkını bilir, her yeri tanıyır, herkese karşı münasibet bildirir, her şey deyir. Yegane bilmediği şey evladını korumamaktır. Evladını koruyor. Hayır Nuri Hanım, onu necə korusun? İki xəstəyə baxır. Ne da ayılmış. Başına, tek başına. Özüm ikinci grup əlilem. Bak bunu demirdim. Özüm de ikinci grup əlilem. Özüm de... Ama sen Allah ürəyiniz getirdin. İnsana bu kadar. Sakit ol. Ben bunu deyeceğim. Sen ona göre kızını başından eləmsən. Ben eləməmişim. Ay Nuri Hanım, hayır, bu kadar gidersiniz kanalını size ya. Besme, vallahi besme. Bircə dəqiqə, yani əsəbləşməyin. Ələkbər müəllim, hoş gördük sizi. Hoş gördük. Al hazırda canlı yayımdasınız. Mən də tap deyə canlı yayıma bağlayıram. İcazə almadan. Buyurun. Mən qeyd edeyim ki, bizim Quliyev Ümid Məzahiroğlu Peter'de axtarılır. Onunla bağlı bəzi deməli müraciətlər elədim və sağ olsun Ələkbər müəllim mənə orada kömək eləyir. Müraciət edibdi hüquq mühafizə orqanlarına. Hə Ələkbər müəllim. Bəli. Mən hüquq mühafizə orqanlarına müraciət eləmişəm. Bu günləri də o federal služba bizapasına təhlükəsi orada müraciət eləmişəm. Yəqin ki sabahları mənə dəqiq məlumat verəcəklər. Hansı vaxt o telefonu onun işte olubdu, yani ki onda zəng gəlib. Sabah inşallah bu haqda mən sizə məlumat verəcəm, dəqiq məlumat. Çox təşəkkür edirəm Ələkbər müəllim, minnətdaram sizə. Buyurun, xoş olun. Deməli, mən qeyd edeyim ki, artıq Seyid xanımla bağlı Türkiyədə müraciət etdik. Biraz sonra Türkiyə ilə də bağlantımız olacaq, amma artıq ümidlə bağlı Rusiyada müraciət edildi. Ona görə mən buradan Rusiyadan bizi izləyənlər, ümidin yerin bilənlər və ya ümidin başına bir iş gətirənlər və ya ümid mənə baxırsa, ümid istəyir get harda gizlənirsən gizlən, səni çıxaracam. Çıxaracam səni. Ona görə özün zəng elə, kömək eləyə, əgər həyatdadırsa. Mən həyatda olduğuna onun da biraz şübhəm var. Əgər deyilən informasiyalar doğrudursa, əgər həqiqətən də o evli bir qadınla münasibətdə olubsa və həmən qadının qardaşları bu məlumatı bilib ümidi görüşə çağırıblarsa, hansı millətin nümayəndəsi qadın? Rusiyadadır. Onda mən Rusiya. Onda mən susuram. Mikrofon ver. Aşqadam xanım, olar mı o qadının şəkilinə? Görüntülü yoldaşıma zəng eləyəsiz kameradan göstərsinlər. Qadın Rusdur mu bacım? Xeyr. Azərbaycan. Mümkün deyil. Yox. Nəsə bir qadına tapşırmışdı Azərbaycana gələn vaxtı. Aha. Mağazində işləyən bir qadına. Yoldaşım bir 17 günlük avqust ayında Azərbaycana gəldi. Dedi ki, burada nə istəsə verərsən ona, işdi, nəsə borc morc olsa sonra mən ödəyərəm. Mənə heç nə yox. O qadın kim idi? Özbək idi, amma təmiz Azərbaycan dilində bilirdi. Siz bu qadını tanıyırsınız? Hanısı, efrə verməyin. Bibi hanı? Qardaşın istəyirəm çağırım. O qızı demirsiniz. Bəli. Qardaşın gəlsin, baxsın. Gəlsin qardaşı, baxsın. Samirə, çağırın qardaşı gəlib baxsın. Bu qızla haçan görüblər onu? Xanım, mənə məlumatı verin şəxs. Tam yaxına gedin, baxın da. Məni istəyir, dənə Rüfət mənim. Bu gəlsin, o məktəb uşağıdır da onu. Nə məktəb uşağı? Bu ne? Uşağın anasıdır. Ha, bu anadır. Bəli, bu həmən qadındır. Bəs qız özü anı? Ay, xanım, nə qızı? Həm qadındır, həm qızdır da demək olar. Yazıq qadın neynəsi? Belə bildim, bunun qızı ilə deyirsiniz. Ay, xanım, görmüşsən bunun yanındakı uşaqdır. Qadın neyinəsin, inana bilmir də. Tanımadın? Yox,
Həyat dəyişib, xanım. Əvvəllər insanı şeytan yoldan çıxardırdı. İndi insanlar şeytanı yoldan çıxardır. Vallahi billahi. Elə bir dəqiq görmüş Selnur xanım prosesini. Yox, görürsə yaşlı qadın, yəqin o yaşlıdır ki, onun uşağı cavandır. O şok olub ki, yəni elə danışırsınız ki, güya birinci dəfə belə hadisə eşidirsiniz. Bəs mən də deyirəm, deyirəm ki, Sevgin yaşı var mənim. Sevgi. Nə danışsan ay şair, bu nə sözü idi dediyin? Sevgi. Şair sevgidən danışar da. Mən sevgili, şairin işi budur da, sevgidən danışar da. Allah kəsin belə sevgini ay şair. İndi ürəyə əmr eləmək olmur ki. Onsuz günaha girməyəydi, sevmək olar. Sağ olun, sağ olun. İndi özündən 20 yaş böyük bir qadınla və ya bir kişi ilə münasibəti sevgi adlandırırsınızsa, Allah kəsin bu sevgini. Ya mənim aləmimdə şair nə tez qocalmış. Mənim aləmimdə Xoşqədəm xan yaş amili bir sənədlərdədir. Ya pasport alanda, ya şəxsiyyət vəsiqəsi alanda. Mən razıyam sizlə. Yaş hiçbir problem deyil. Mən sizlə razıyam. Mən bu dəqiqə özümü 20 yaşında hesab edirəm. Amma 20 yaşında hesab edib deyir o qocalıqda yorğalıq məsələsi gedib özündən 20-30 yaş. Yaşlı bir qadınla münasibət qurmaq və ya özünün qızı yaşda bir qızla ailə qurmaq və ya münasibət qurmaq, bağışlayın, buna qocalıqda yorğalıq deyirlər. Mən, sevgi deyil. Tarix boyu tanınmış insanlar bunu ediblər. Mənim anamın dayısı öz yoldaşından 20 yaş böyük olub, xoşbəxt ailədə olublar bu şeyləri. İndi bu nətər ola bilər? Kasıba olanda olmaz, böyük şəxsiyyətli deyib ona olar. Hər şey varlığı olur. Burada oğlan ailəli qadınla ünsiyyətli olub, onu deyirik. Burada başqa nüanslar var ki, ancaq ki sevgi azaddır, istər 20 yaş, bu yaş. Yaş amili nədir? Sevgi yaxşıdır, günaha girməsə də. Avtomobil almırıq ki, günah yaşına, at almırıq ki. Şair, nə tez qoca aldın sən? Sevgi azaddır, Xoşqədəm xan. Mən sizinlə şəhəri dəstəkləyirəm o mənada. Yox, həqiqətən. Sevgi, sevgidir. Şair, nə tez qoca aldın sən? Şair, bizi vəsf elə görək. Sizi vəsfə ehtiyac var, belə gözəl xanımı vəsfə ehtiyac var. İnsan Allah vəsf eləyib də, gözü, qaşı verib ona. Maşallah. Danışığı verib, bayramı maşallah. Bayramı vəsf elə, şahin. Bayramı da hazır vəsf eləyib göndərib bura. Bayram italyan üçün Gül xanımı vəsf elə, şair. Gül xanım, Gül xanımın taliyyəni vəsf eləmək lazım deyə. Gül xanım necə olacaq? Gülxanım hələlik gəlib, Bakı, Yasamal. Rəvayətdir, işıqlar. İşıqlar, Xoşqədəm xanım, əl çalırlar. Efir, hamı məndən danışır. Xoşqədəm xanımın geyimləri. Metroda deyirlər ki, Gülxanım. Bunlar hamısı müvəqqəti bir şeylərdir. Yenə sabah günəş doğduğu yerdən çıxacaq, doğduğu yerdə batdığı yerdə batacaq. Həmin adamlar olacaq, həmin kənd. İnsan sonra peşman olur. Nə bilim, alqışlar, bakıyorlar, boş sözdür. Mən bura məni istədiyim odur ki, boşanım. Mən boşanmamı istəyirəm, bilirsiniz. Mənim üçün ən böyük arzum odur ki, bayramdan tezliklə boşanam. Orası. Allah nə yazıb, onu da yaşayacağım. Sonra ailə qulacaqsan. Ailə nə edirəm, xeyir. Mənim uşaqlarım da, ailəm də, gələcək uşaqlarım da, xeyir. Boşanmaq da olar, ailə qurmaq da olar. Dünyada... Mənim əzizim, dünyada ən çətin şey seçimdir. Hər şeydə yanılmaq olar, seçimdə yanıldım, batdım. Olan uşağım var, ailəm də olardı, uşaqlarım da. Mən ailənin birindən gül dərmişəm, o birisindən Allah eləməsin, mən heç vaxt. Birdən sevsən, xoş gəlin. Gülxanım, birdən sevsən. Xeyir, xeyir. Uşaqlarım... Bayram, nətər o bir nəfərə deyirlər ki, bir nəfər alimə deyirlər ki, mənə dua elə, mənə dua elə. Deyir, aqibətin xeyr olsun, bala. İndi sizin Allah aqibətimizi xeyr eləsin, hələli yaxşı. Şair, bayramın geyimini bəyəndiniz. Bayramın geyini Gülxanım bəyənsin. Mən niyə bəyəndim? Gülxanımı artıq yoxdur. İkinci dəfə bu sözü deyirsiniz, Gülxanıma lazım deyir. Çox sağ olsun, Gülxanıma lazım olmasaydı, belə məsələn olmazdı. Çox sağ olsun qardaş ki, çox sağ olsun hacı ki. Hacı geyindirməyib onu, hacı geyindir. Yox, başqa hacıdır. Yox, başqa hacıdır. Bu sənin yumurtan, deyəsən, toyğun ki, iki yumurtdir qardaş. Özünü bərk tutub yəni. Nəsə elə bil.
Sen öyle bilmese, ulduzun doğup. Beni ya da oğlum. Gülhanım sen aktara mı gelenen hele doğup? O, ulduzun sen özün de bilmeden bayrama yakçılık eləmişsin. Yaxşı ay Gülhanım, ben senin ki niyet olmadı? Allah sizin adamı seversin. Bakasın mənə əsəcək. Mənim bura gəlişim bayrama yol açtım. Sen ulduzun niye doğmadı? Doğup, niye doğup? Ulduzumu Allah Teala doğdursa heç kəs yox. Onu Allah sevir, onu Allah sevir. Birinci Allah burada oturanda insanlar... Geyimdi, o da bu da onlar bir o geyimle o değişmeyecek. İnsan o geyimle insan değişmiyor. İnsan dahili zengin İnsanın olsun. İnsanın o oturuşunla... Aygül Hanım, bak imkan vermir sana hiç ki. O oturuşunla, duruşunla, terbiyesinle, burada büyük küçük yeri bilmeyle onu kazandı. Ama sen günde bak gördün, şey özünü aklına geldin o köhne gene... O kayığına, şey köyüne, damına. Emre Hanım, hiç de bilmiyor olmaz ki. Siz, sakit dayanmakla. Siz terbiyeli değilsiniz. Özünü terbiyeli bayram nezi adamdır. O yer yaxşı terbiyeli ailesi için yaxşı olardı. Mənə onun terbiyesi lazım. Qoy terbiyeli olsun, qoy hörmətli olsun. Mənə heç lazım sen değil. Sen uşaqların atasıdır. Zirvədə olsun. Mənə en büyük mükafat odur ki, mən bu verilişdən boşanarak çıxım. Niyetimlə nə gəlmişəm onunla da. Boşanmaq çox asan bir şeydir, Gül Hanım. Sahamiya qalib gəldin Gül Hanım. Sen öz niyetin Nahamiye galip geldin. Ama ki onun hayatında yeri olmaz. Koy o da özüne gidip aile kursun. Yeni hayata beli, başlasın. Beli, beli. Onu göre de, onu göre de birbirimizi tehkir edemeyin. Birbirimize ağır sözler dinleyin. O Mehriban Bey. Şair, bir koyun o kessin. Şair, bayramı bu de hemşe. Koyurdum ki Gül Hanım'ın geyimini beğendiniz. Bu defa bayramı dedim. Beğendiniz mi? Daxil olun Xoşgedən Baxşəliyevanın Instagram hesabına veya fikirlərinizi yazın. Bayramı onsuz da bəyənirdiniz. Amma bu dəfə geyimi ilə bayram necə çıxdı qarşınıza? Bəyəndiniz, bəyəndiniz mi? Bəyəndiniz mi? Ay alçalı Reyhan. Əla, müxtəşəm. Mən evlası geyimi ilə yox, ailəsini saxlamaqla bəyənsəydim. Mən bir dən söz deyim, mən bir dən söz deyim. Yazsın tamaşaçılar. Bu kimidir, mi oldu göstərirdi, nə buradasan? Mən bir dən xaric edirəm. Mən gətirməmişəm. Bayram. Deyirəm, mən gətirəm. Onsuz xoş gedir. Gülxan, ay Gülxan, bir dən xaric edirəm. Bir dən xaric edirəm. Ola bilər ki, ola bilər ki. Mən istəmirəm ki, kiməsə pis, yaxşı belə gəlmə verir. Ola bilər ki, ola bilər yəni bu ehtimalla. Yenə mən deyirəm, əgər kimsə xətinə dəyirəmsə, qabağızın üzü istəyir. Ola bilər ki, Gülxanın nə qədər pisi varsa, üzdədir, bıdır. Ola bilər ki, ola bilər ki, bayramın nə qədər yaxşısı varsa, o da bıdır, sakit dayanmağı, münasibəti. Heç kim onlarla bir ailə içində olmayıb, heç kim ailənin daxili problemini bilmir. Ama xoş ayrılsınlar da. Anca nə də olsa önümitim yoxdur, bir şey yoxdur. Rüfət bəy, mən sizə bir şey deyim. Rüfət bəy, mən sizə bir şey deyim. Artıq bayramın yolu ayrıdır, Gülxanımın yolu ayrıdır. Onu görməyəm. Bayram, bircə dəqiqə. Burada nətərəm çöldə dəliyəm. Bəli, hə, elədir. Aha, bunlar hər ikisi... Tək belə olsun, insan göründüyü kimi olmalıdır. Olduğu kimi görün, göründüyün kimi ol. Zaman göstərəcək sənin də üzvü. Hacı da görəcək, o birisi də görəcək, bu birisi də görəcək. Hələ təzədir. Bunu mən burada dizərək deyirəm. Hələ oyunlardan çıxasən ki, hacı sorun. Mənim əzizim, ola bilər ki, ola bilər siz bayrama pisliyiniz. Ola bilər ki, bayram düşdüyü mühidə görə pis olur. Mən birisi bugün çıxmışam verir şu xoşqədən. Bir dəqiqə deyən. Mən səni bilirsən, bir dəqiqə, mən səni müzakirəni dayandırmışam artıq, mən səni müzakirəni dayandırmışam, mən bu ev mübarizəsində buradayım, səninlə müzakirəm artıq bitib, onunla dilbədül ol, onunla dilbədül ol, mənə mə lazım deyə bu. Artıq evə görə qalıb burada, bayram, sən, bayram səhifəsini bitirib o, Mətanət xanım. Mətanət xanım da zəngi. Müdür hələ indi girdi. Bu arada Mətanət xanım. Mətanət xanım. Mətanət xanım, dünən siz efirdə bildirdiniz. Mən artıq məcburam ki, hər şey tamaşaçının qarşısında deyəm, çünki qorxuram. Hər şey milyonların qarşısında baş versin. Siz dünən dediniz ki, qızınız boşanmada nələri istəsin? İstəsin, dedim yəni ki, onun qızları alındı. Nə? Onlar heyvanları satılıb, qızılları əlindən alıb, heç birini... Qızılları, heyvanları, sonra... Heyvan da vermişdilər sənə. Heyvanı
da hiç mənə lazım deyil. Heyvan olub satır. Niye heyvanı? Heyvanı al, sat, getirip uşağını. Bir söz danışım. O heyvanı mənim uşaq olanda, Salih dünyaya gələndi, orada satılmışdı. Onda o da geçsin, ona lazım deyil. Mən hiç heyvanı da istəmirəm. Mən çünki mən gözü tox, mənə lazım qızılımı versin, bir də uşağımın alimətini. Başqa mənə ev. Qızınız deyil ki, anam özü üçün danışır. Nə ev istəyirəm, nə də heyvan. Hə, Gülxanım. Elə çıxır. Mikrofonu. Onun evini indirəm mən. Nə deyirsiniz, Mətanət xanım? Kənddə də olsa istəmirəm. Gülxanım deyir ki, anam özü üçün deyir. Mən nə heyvan istəyirəm, nə də ev. Bəli, bir dənə qızılımı, qızıllar satılıb, bir də ki alimətini mənə yox, uşağına versin. Mənim heyvan da heyvan satılıb, bilib gedib. Demək olar ki, anaya ki, boş-boş danışırsın. Belə şey olur. Çünki mənə mənə deyir, lazım deyil. Mən özüm bilirəm. Demək ona bir inəyin sözünü durum cəmatı, mənə nə inirəm, onu bir inəyi satılıb. Qoy geçsin, Allah xatirinə gedib, lazım deyil. Ben ilk defa Gülxanımı təbrik edirəm, gerçekten de ilk defa. Ya bir tane eskılas falan isteseydi, ne eləyəcəkdik ki? Bayramdan eskılas falan isteseydi. Eskılas? Ha, vicdanlıymış. Helal olsun sana vallahi. Yine Salih dünyaya gelende satılıp, uşağıma göre satılıp. Ben onu alabilmem çünkü Allah da görür. Hmm. Lazım da değil bana. İstemiyorum. Ama burada ben Gülxanımın yanındayım. Çünkü Gülxanım neyi düz deyir? Gülxanımın uşaqla özünə vermir. Uşaqlarına aliment verməlidir. Aliment onsuz da bayram verməlidir. Yani mən bayrama demişəm, burada... bayram alimenti uşaqlara verməlidir. Gülxanım dedesi, tək Gülxanım yox. Kim kadınların olur? Heç biri uşağı atasının evindən gətirməyibdi. O uşaqlar dünyaya gələndə ata da, ana da məsuliyyət daşıyır. Bəli. Və o uşaqları nə bir qadın atadan gizlədə bilər, nə bir kişi anadan gizlədə bilər, görüşünü də verəcək, alimentini də verəcək, ağıllı olub ikisi də bir arada böyüdəcək, amma ayrı-ayrı yaşasın. Hələ bir üstəlik. Kimsə kimisə məcbur eləmir. Hələ bir üstəlik dəstək də olmalıdır. O təkcə o sadəcə uşaqların məktəb məsələsi. Bu heç nə həll eləmir ki. Pul, uşağını apara bilər, geyimini də ala bilər. Uşaq alimentlə böyüməz. O deyir ki, mən sənə pul verim. Mən demirəm, gətirmən, valla bayramın puluna ehtiyacım da yoxdur. Özüm özümü saxlayacağam. Uşağını aparıb vaxtında yox, sənin ehtiyacın var, uşaqlarına ehtiyacı var. Bəli. Özüm özümü mən saxlayıb bir çəkdim. Bəli. Bəli. Sən uşaqlarına görə, sən özünə pul istəmirsən. Mən aylıq aparıb uşağının geyimini də alıb gətirərək uşağımı yeyim. Uşağın məktəb pulu var, uşağın məktəb ləvazimatları var, geyim var, bayram onu almalıdır. Bayram onları eləməlidir. Bu onun kişi kimi borcudur. Mən inanıram ki, bayramın pulu olsa nəinki aliment verər, artıq da uşaqlarına xərcləyər. Alimentini versən artıq lazım deyil. Yaxşı, bir sual vereyim Gülxanıma, bir dənə. Gülxanım, o alimenti... Sizden böyle mantıklı sözler, böyle mantıklı fikirler kullandı. Ben olsa her zaman düz danışmıyorum. Yok, yok, alimenti verenden mantıklıydı. İlk günden mantıklıydı. İlk günden mantıklı. Ben boşanmaya geldim. O alimenti verenden sonra. İlk günden de dedim ki o alimenti verin geçsin o. Alimenti almaya geldim. Alimenti verenden sonra, bayram verenden sonra, sen Bakı'da da hacı seni işe götürmedi. Sən də rayona getmirsən, kəndinə getmirsən. Sən Bakıda qalıb, ev kirası verib, üstəlik uşaqlarını saxlaya biləcəksənmi? Məktəbə qoya biləcəksənmi? Bax, bunu da burada söz ver. İstəyirəm. Çünki hansı harbi işləyirsən? Hələ ki, hacının yanında işə qoyulmur. İndi gələcəkdə biz danışa bilmərik. Hacının yanında işləməyə sən o qazançla ev kirası verə biləcəksən? O qazançla uşaqlarını saxlaya biləcəksən. Bir şey də var ki, mən Şabrana da getsəm, onsuz kiraya da qalacaq. Ay, ora sənin kəndindir, ora sənin elindir. Qohumun var, qardaşın var. O bəyənmədiyin... Zorla bunu kəndə göndərirsən, getmir də. Şabrana bizim qohumların üzünə istəmirəm. Xoşqədəm xanım, bilirsiniz, burada söhbət, biz hamımız əvvəl gündən bilirik ki, burada söhbət nə bayramın geyimindən, nə Gülxanımın geyimindən getmir. Burada bir ailənin bərpasından gedirdi. Getmədi. Ailədən danışma, olmadısa o üç uşağın gələcəyini fikirləşməliydi. Mən o uşağın, üç dənə uşağın gələcəyini fikirləşirəm ki, o uşaq şəhərdə məktəb indi götürməyəcəklər. Getdi əgər o yer dəyişmək, bir də sentyabrda. Sən ondan sonra neyəcəksən? O uşağı məktəbdən çəkib o qızı gətirirsən. Gəlin reallığı danışan. O qız, qız məktəbə gedir, artıq qız kənddədir. Qız oxuyur da babasının yanında, hələ ki bir boşuna. Qız babasının yanında oxuyur, onda uşağa aliment verməyəcək. Ki uşağa verəcək. Çünki yox, mən elə deyirsən, mən uşağımın qızı da gətirmək istəyirəm. Babanın yanında qalacaq, həm də ona aliment alacaqsan. Bağışlayın sizə, atanı istəyirsə, ananı özü uşağı. Xeyr, mən qız uşağı ananın yanında olmalıdır. Yoxsa bizə, nə deməkdir? Mənə nə lazımdır, nə bayramı geyimi lazımdır, nə sənin geyimi lazımdır. Sən elə deyirsən ki...
Hoş siz adam, o sözü defalarla bunlar deyip de senin iki uşağın vardı, onu niye yenirsin? Ama o beş parmağının beşi birdi. O ben üç... İmkanım olmasa da ben acından ölüm uşağımı saklayarım. Ben uşağımı atmazsın. Sen onun okumağı var axı. Esas təsirdir. Bura gelende demişti ki ama. Ay Müslüman. Hele ki indi okuyor. Özüm aparıp elimle koydum eğe. Ben sakin yalan dolan değilim. Başa düştün. Geleceğe de sigortalanmıyor ki kimin necə yaşayacak. Bu məhkəmə predmetini biz sözünü al. Bir boşanma bitsin orası sonra kalsın. Bu bir. İkincisi de ki eğer uşağı çok istəyirsinizsə. On bilmez uşağı harda yaxşıdırsa orada kalsın daha yaxşı. Harda perspektivde olar, harda koşular onun hayatında. Ay Gülxanım, uşağdan, ben senin nağılına uşağdan, ona göre ben inanmıram. Ben buna göre burada real danışanda çox adam onu kabul edə bilmir. Bax sen Bakıda iki uşağla, Bakıda kirada kalıp uşaqları məktəbə qoya biləcəksən. Məktəb Bakıda da var da, məktəb Bakıda. Ay qoya biləcəksən, oxuda biləcəksən sen onları. Mamam bakar onlara, ben gidiyorum. Senin mamam kalmadı axı, dedi, ben kalmıram Bakıda. Yok, niye kalmırım? Mamam da gerisi yeri yoktu, benim yanımda kalacağım. Ama oğullar böyüyende. İndi, ben bu efirde deyirəm, bu efirde deyirəm, axıra kadar da, bak bu efirde onu deyəcəm. Senin uşaqların Bakıda məktəbə gedəcək. Onu çünkü ben indi ben diye bilmem ki axıra kadar. Çünkü hele benim ay kız, olmayacak. Olmayacak. O uşaqların düzenini siz pozdunuz ey. O uşaqları darmada senin günde 3 ayda günde sen burada bayrama dersen ki paltarını giyinip neye göstersen. Ve 3 ayda sen paltar giyinir. Ben demedim ki. Paltar giyinir özünü gösterdi. Bayramı giyimi bağırdı danıştım hoş geldim hanım. Mene lazım değil. Bakın burada kaçırdığınız bir şey var ki değil ki ben artık bunun sözünü verir da burada milyonların önünde verir. Öyle böyle değil de burası şey değil milyonlar izleyir bu programı. Değil ki ben hayatımı, bundan sonraki hayatımı, uşaklarımı adayacağım. A bu öyle böyle bir ama, söz değildi. Ama eyleye bilmeyecek. Eyleyecek. Niye eylemesin? Zaten demeli ben bayramı Xoşgedən Baxşəliyevanın Instagram hesabında yerleştirmişim. Fikirlərinizi yazın. Bayrama bu geyim yaraşdı mı? Yüzlərlə mesaj gəlib. Yaraşıb. Super, super yegane yazır. Yani hakikaten bir kostyum insana bu kadar yaraşar. Bayram kardeş bence bir marka yüzü olmalıdır. Xoşgedem hanım. Möhteşemdir. Çok güzeldir. Bayram sen kardeşsin. Bayram bir psikolog var. Eynen ona benziyorsan. Bayramın azarı Gül hanımın. İkincisi Gül hanımı istiyorum. Xayiş edim, yaxşı sözler yazın. Hayatta çirkin kadın veya çirkin kişi yoktur. Baxımsız olanlar var. Çok güzel olup bayram. Bayram demek olar ki çok geşek görünür maşallah. Bayram ürəkdir, ona her şey yaraşır. Mirzayev yazıb, İslamov yazıb, əla. Möhteşem. Ayan Elçin kızı yazır ki, bəli, bayrama her şey yaraşır. Bayram elə bil münsiflər heyyətidir, Yuska yazır. Super. Super. Gülxanım gözünə su versin. Dəhşət. Yəni yazın, əziz tamaşaçılar, bayrama. Geyimler bayrama mı güzel yaraşırdı, Gülxanıma mı güzel yaraşırdı? Yazın öz fikirlerinizi. Görelim. Alo. Getirin telefonu. Bəli, buyurun. Her vaxtınız xeyir. Buyurun. Mikrofon. Səsi alabilirsiniz, əməkdaşlarımız. Musiqinin səsini niyə verirsiniz ki? Bəli, buyurun, eşidirəm sizi. Kimdir? Adəm Düsun Arat Elyan. Hardan zəng eləyirsiniz? Sankt-Peterburqdan. Sankt-Peterburqdan zəng edirsiniz. Nə ilə bağlı? O uşağı, imiştinayetən uşağı kim tapsa, ona 8000 manat mükafatını sorar. Aa, Rasimin axtarışı üçün zəng etmişsiniz ki, bəli, Rasimi bəli, tapan bəli. Şəxsə 8000 manat mükafat. Bəli. Aydın, teşekkür ederim. Çok sağ ol. Rasim. Susuram, bilirsiniz ki bu susmamın arkasında nəsə var. Xankişiyev Rasim,
vasif olur. 26 dekabr 2023-cü ildə İmişlidə itkin düşüb müəmmalı şəkildə. Kanalın bir tərəfində quru paltarlar, kurtka suyun üzərində, telefon və tapıçqası da başqa bir tərəfdə. Kanala düşən uşağın paltarları niyə hərəsi bir diyardadır? Sual. Zənglər dayanmır. Bir dənə Xoşgedən Baxşəliyevanın Instagram hesabına qoydum bayramın geyimini. Hamı yazır. Yazsınlar. İndi mən sizə Rasimlə bağlı növbəti bir məlumat oxuyuram. Axşamınız xeyir. Düz sizi narahat edən Püstə xanımdır. Zəngim itkin düşmüş Rasimlə bağlıdır. Hələ mən o dəhşətli mesajı polisə vermişəm, hələ ki susuram. Amma o mesajı da indi birazdan elan edəcəyim artıq. Çünki başqa yolum yoxdur. Mən İşimlə bağlı heç yerə çıxa bilmirəm. Xoşqədəm xanımın yanına gələrdim. Beləliklə, bildirmək istəyirəm ki, Rasim sağdır. Mən onu zibillikdə eşələnən görmüşəm. İşə tələsirdim, yürüyürdüm. Farangitim var deyə yüngül öskürək də tutmuşdu məni. Hava yağmurlu idi. Uşağın yanından keçərkən boğazımı yüngül təmizlədim. Çönüb mənə baxdı və ona pul verdim. Gedib özünə yiyəcək alsın. Bəli, bədii əsərlər yazırlar mənə. Bəli, o başını zibil vedrəsindən, yəni zibil yeşiyindən çıxararaq, düz gözlərimin içinə baxdı. Sanki məni çox yaxın kiməsə bənzədib qorxdu. Hürkərək bir göz qırpımındaca tolun o biri üzünə qaçıb həyətlər arasından qaçdı. Tərslikdən nə bir polis var idi yaxında, nə açıq dükan falan. Mən də artıq gecikirdim işə. Lakin yerimdə rahat dura bilmirdim. Havanın soyuq və qarlı olduğunu görüb, ürəyimdə çox sızladım uşaq üçün. Müdürümdən icazə aldım, həll olunacaq problemim var deyə 3 saat tez çıxdım. Həmin ərazini bir neçə dəfə gəzdim, lakin Rasim gözə dəymirdi. Sizin nömrəni yazmışam sizə. Məncə nömrəni atmışam, alın. Firuzədən alın nömrəni. Yığın həmən nömrəni. İnandırıcı deyil. Bu cür belə bəziyif düzüyüf yazan adam bu inandırıcı bir şeylər deyil. Əlbəttə. Görən adam deyək ki, filan yerdə görmüşdüm. Zibilxanada idi. O həyəcan, o arxeyn-arxeyn senari yazır. Bu canlandırıb da bədi. Başında zaten yağmurlu yazıb, sonra hava qarlı idi. Bəli, bəli, qarlı idi. Başında yağmurlu idi deyir, sonunda da deyir ki, qarlı idi. Bir dənə fonda belə hava, sağ savasına çatışmır, belə təsvir, şairanə təsvir. Düşünürəm, fikri dağıtmaq üçündür mən düşünürəm. Ola bilər. Ümumiyyətlə, bura gələn zənglər heç bir... 501-i mənə verin, Samirə, 501-i ver mənə. Ədəbiyyat müəllimidir bəlkə. O uşaq o kətdən çıxmıyor. Bu görən adam nəsəs nəzəcə, filan yeri də görmüşsünüz. Siz niyə görə hər dəqiqə zəng edirsiniz? Bunu bilə bilərəm. Kim gül göndərib mənə? Haradan gül göndəriblər? Haradasınız siz? Hansı binanı? Diyanın, Samirə, bu nömrəyə bir dəqiqə gözləyin.
Ya da Kazımcan Ləzbiyyat müəllimidir yazan. Adresi deyin. Ola bilər. Sovetdən qalan müəllim. Valla, mən bu dəqiqə Rasimin telefonlarına cavab verirəm. Nə olar? Mənə gül göndərən, mənə hədiyə göndərən, mənə nə göndərən, nə və yaxud başqa işlərlə bağlı zəng edənlər. Heç olmasa bu 4 saat müddətində mənə icazə verin bu araşdırma ilə bağlı. Soyuq şaxtalı bildirim. Rasim, sağ olun. Həmənki deyil. Bu da başqadır. Dünən Amerika nömrəsi ilə gələn o müəmmalı mesajdan sonra... Rasim danışdın. Rasim sağdır və inamla sağdır. Roman yazırlar, inşa yazırlar. Başa düşürsünüz, yalan yazmayın. Bu boyda yüzlərlə insan görüb birinin bir foto çəkməsi olmadı mı? Tamam, bir işə tələsirdi. Birinin telefonu yox idi. 11 yaşlı uşaqlar. Kimdir bunu yazdıran? O məktubları, onları bilmirəm. Amma mənə gələn o mesaj ki var, dəhşətli. Rasimin başına gətirilən müsibəti təsvir edən. Bağlayın dəyanəti efirə və Aygülün dayısını da bağlayın efirə. Dünən bir mesajda gəlmişdi. Xoşqədəm xanım, o kənddə Rasimin anasının qardaşları ilə, hə? Bəli, qardaşları. Böyük bir dava düşür, orada bir şəxsin gözünü çıxarıblar. İş məhkəmədədir. Barışıq olmayıb, siz bir araşdırın. Aygül təsdiqlədi belə bir işin. Qısa bir ara verək, həmən şəxs bağlanır efirə. Alo, kimdi telefon xəttində Şahin? Ona qədər mən Aytən xanımın təşəkkürünü... Əl Osman bəy haradadır? Bir uşağın axtarışındayız. Ben izleyicilerimizden xahiş edirəm. Yani buraya yalan yanlış malumatlar verəndə azıcık o ananın gözyaşlarına göre vicdanla hareket etsinler, vicdanla. Yani yazık günah da o ana kaç gündür gözyaşı döküyor ve siz buraya yalan yanlış malumatlar verirsiniz. Yani bu gerçekten deyirəm. Ben bir de hanıma ilk Rasim'in şeyi açıldığı gün sormuştum ki sizin davalı olduğunuz veyahut da kırgın olduğunuz birisi var mı diye. Hanım bize o gün demişti ki yok, bizim hiç kimde hiçbir davamız olmayıp herkesle de münasebetimiz iyiydi. Şimdi çıkıyor ki böyle bir olay. O gelinin kardeşi evine aitti, mənə ait deyil. Çünkü onların özlerinin uşaqları da var. Qisas alır, geçsin onlardan asıl. Məndən niyə qisas alır? Doğru. Gəlinin qardaşı. Amma bu diqqəti yayındırmaq üçün də ola bilər. Ha? Bu yalandır. Diqqəti yayındırmaq məsələsidir bu. Siz bu məktuba baxın. Bu məktuba baxın. Bu məktubu gətirən bir dənə. Özü də o uşaq. O cəsarətli nə idi? O həqiqətən... Kəndinizdə olub da, dalaşma. Kəndinizdə çoxdan olub, o özləri bilər. O hadisəni kəsdən ötürüblər də bura. Demək, bu hadisəni salam əleyküm, bir saniyə. Açıtmaq istəyirlər. İcazənizlə. Salam əleyküm. Adınızı çəkməyəcəm. O kənddə baş verən elə bir hadisə olubmu və iş nə vəziyyətdədir? Bəli, elə bir şey olub, sadəcə olub, bizim barışımızda olub.
yok. Sağlık gelin. Barışık olubsa mahkemede ne gezir iş? Bizim mahkemede olan dekabrın 27'si bizim mahkeme görüldüydü. Uşak iddiyle de mahkeme dayandırılmıştı. Əzim, dekabrın 27-si barışıq olub. Bəli, yazılı sürətdə də mən elə bil ki, vermişəm. Dekabr ayının 27-si. Bəli, həmən uşağın babası da bilir. O uşağın da xalası. Deməli, Rasim də itib dekabrın 26-sı. Həmən uşağın xalası da bizlə qapı-qapıya qonşudur, Xoşqədəm xanım. O itəndən bir gün sonra siz barışıq elan eləmişsiniz, hə? Yox, məhkəmə bizim məhkəmədə işimiz. İşimiz yayın 27-sində təyinləşdirilməliydi ki, 27-si bizim məhkəmə günümüzüydü. Aha. Sizin barışığınız nə vaxt olub? Bizim barışığımız olub, barışıq vermişik ayın 27-sində. Dekabrın 27-sində. Bəli, bəli. Mən də deyirəm ki, bu oğlan da itib dekabrın 26-sında. Bəli, bəli. Aydındır. Samirə, telefonu al götür. Zəng gəlir, Samirə. Alo. Bir dəqiqə. Dekabrın 26-sı Rasim itir. Dekabrın 27-si ailələr arasında barışıq olur. Həmən uşağın bana deyilərdir. Biz əvvəl barışıqımız olur. Sadəcə məhkəmə ayın 27-sinə təyinləşdirilmişdi. Həmən mən də o toyda olmuyor ki, gözlədə. O uşağın babasından olur. Babası öncədə o bilir. Həmən qatımın da xalası bizdən qapı-qapıya qonşudur. Onunla da maraqlana bilər ki, biz aramızda başqa söz. Yaxşı, onda sizə bir sual verirəm. Niyə görə belə bir hadisə yazılır? Kimdə onu yazan? Valla mən də bilmirəm. Ora yazıb, lakin gözlüsü, mənim gözüm yerindədir, mənim gözlüsü adamım deyil. Onu ora yazandır. Həkim ki, gözlüm ora yazıb, olsun. Mən sizi sabah efirə çağıra bilərəm, amma efirə çıxmamaq şərti ilə sizinlə görüşmək istəyirəm. Valla dəbim gələrəm. Amma yox, efirə çıxmaq yox, efirdən kənar. Həmən şəxsi, mən sosiyonatım olduğu şəxsi, Rasimin babası. Onunla gələrəm, orada danışarım. Yaxşı, mən gözləyəcəm sizi. O Rasimin babasından da qoşulmaqdır. Mən sabah saat 12-də gözləyirəm sizi. Xoşqədəm xanım, bir sual maraqlı mənə olar. Rasimin dayısı ilə danışacaq. Amma öncə mən istəyirəm ki, Aytən xanımın sujetini izləyək, çünki vaxtımız yoxdur. Artıq dərin quruşlar öz işlərini görüblər. Sallanma var dəridə, çənə xəttə düşür, burun dodaq büküşləri. Əllər çox qırışlanır. Çox. Üz biləkələr indi-indi düşməyə başlayır. Vücudu dəri qarşısınaları. Aytən Əliyevaya mən alqışlayıram Aytən xanımı və mən qeyd edeyim ki, əziz Göranboy əhli 20 yanvarda Aytən Əliyeva ilə birlikdə mən Göranboyda Medilife klinikasında olacağam. Həm gözəlləşmək istəyənlər, həm də oynaqlarındakı ağrılara kök hüceyri ilə yox demək istəyənlər indidən qəbula yazılın. 21 yanvarda da gözəl Aytacımın Gəncədə İstanbul genetik klinikasında olacağıq. Əziz Gəncə əhli, sizin üçün çox darıxmışam. Mən də Aytən xanım da indidən yazılın ki, orada görüşək. Gəl sevdə. Bu dəfə Sevda xanımı gözəlləşdirdi, cavanlaşdırdı. Axşamınız xeyir. Sizədir. Təşəkkür edirəm. Mikrofonu verin. Mən sizin gec də olsa, yəni bilirdiniz xəstəyədim, mən qəfil gəldim verilişə, sizi təbrik eləməmişdim, ona görə sizi ürəkdən təbrik eləm. Sizə uzun ömür, can sağlığı. Aytən xanım, sizə də can sağlığı arz edirəm, təşəkkür edirəm, minnətdaram. Mən heç inanın ki, illərdir
Bu yaşıma kadar ben yüz, göz, el, ayak, beden hiç yere gelmemiştim. İlk defa özüme güvendim ve size güvendim. Daha doğrusu özümü sizin ihtiyarınıza verdim. Teşekkür ederim, minnettarım. Yani olabilir ne artık eski kusurlarım oldu. Bağışlayın, özür isteyirim. Ha, bir de bunu diyeyim, ben girdim, ben oradan gül alırım. Ay yarımda gitmiyordum oraya. Gittim çıktım dedim, ben iki tane gül verin. Kaç ya Sevda Hanım dedim ben. Dedi ara gelirsiniz, dedim ki biz belli şey. Popüler olmuş sen aktarlama. Dedi, laf yakışı, geçer bir dedim, geçer gül düzeldim. Çok güzel olsun dedi, ha yeni güllerdi. Dedim ama ayrı ayrı vereyim. İnanın ki ben düşende uşak benimle düşüp, yani ben kartımı verdim ki, pulu çık dedi yok. Bu bizden hediye olsun. Hoş geldin hanıma ve Ayten hanıma. İnanın ki o da havai oldu. Şansına bak. Sevda Hanım'ın hem yüzüne, hem boynuna, hem dekolte, hem de el nahiyesine cavanlaşma ettik. Burada görürsünüz evvelki elleri, indiki ellerimizi de göstererek. Ve bir ayında bərpa başlayır, 8-9 ayına kadar elə cavanlaşma sizde gidecek. Ama indi gördüğüm kadar çok güzel görsənirsiniz. Teşekkür ederim. Allah razı olsun. Buyurun. Çok siz de... Ben bunu sizin halınıza veriyorum. Ay o zorbudur. Ben xayiş ederim. Koyuram bura gedelim. Paketinizi verdi verdiniz. Ay hoş geldin bura. Olsun. Olsun. Sizin hanımınız için. Kime para Rıfet Bey? Şüphelen çok teşekkür ederim. Ben buradan Sevda sana da çok teşekkür ederim geldiğin için. Göranboy ehli, genç ehli 21 yanvar genç ve Göranboy'dayız. Ayten Hanım'ın yanına yazılın 050-677-0026 oynak ağrıları, diz, bu çanak, çiğim ve diğer oynaklardaki ağrılara kök hüceyriyle yok demek isteyenler, derini 10-15 yaş kök hüceyriyle gençleştirmek isteyenler 050-677-0026'ya zeng edebilirsiniz. Teşekkür ederim. Bir de üzül süren bir söz diyeceğim. Ben belimde çok güçlü ağrılar vardı. Oturanda kalkabilmedim. Sağ olsun Ayten Hanım ona da çok kömeli yerim. Çünkü ben önde de bana geldi beli giydirdim yani. Bir oca koca beli bükülen adam gibi. Teşekkür ederim. Siz çok sağ olun Ayten Hanım. Teşekkür ederim. Yaşa doldukça bilirsiniz ki bel bağları da zayıflayır. Ona göre bazı yaşlı insanlarda görürsünüz bel ağrıları, bel eğilmeleri olur. Tabii ki her zaman biz muayene edirik. Muayene ettikten sonra uygundursa pasiyentimiz hüceyre edirik. Ve Sevda Hanım da uygun uydu ettik hüceyre. Çok güzel. Teşekkür ederim Sevda. Ve yine derim Göranboy ehli 20 yanvarda Medlife klinikasındayız. 21 yanvarda İstanbul Gence. Demeli İstanbul Genetik Klinikası'ndayız Gence'de ve El Osman Bey. Bu arada El Osman Bey'in de yanında bizim aksiyalarımız var. Ha. April'in sonuna kadar bütün ameliyatlara 20% indirim. İzleyelim. Mehmetova Ayde Cabbar kızı. Kazakistan Aktaş şehrinden gelmişim. Gelende kolumda ağrı bərk var idi. Kolumu kaldırabilmirdim doktor. 3 ay 4 ay olar böyle bərk ağrıyır. Geceler yatanda kolumu... Hiç cürə belə qov yata bilmirəm. Elə bir ki, qolumda daş var. Qolumu belə nə eləyə bilirəm, nə qabağa, nə arxıya. Çox bərk ağrılar var, doktor. İndi sənə iğnə vurdum. İğnədən sonra necə oldun, danışıyorum. İğnədən sonra çox yaxşı, doktor. Heç ağrılarım yoxdur. Heç elə bir ki, benim qolumda, boynumda ağrı olmuyor. Allah sizə can sağlığı versin. Çox razıyam. Doğru, çox sağ olun, doktor. Sizi kənara qaldır, yana tərəf aç. Kaldı. Hiç bu gitmir diye doktor ne arkaya gedirdi ne böyle gedirdi. Benim doktorum ne celirse kadın uçurdu valla bence o sevindi. Buradan salamlayırıq buyurun doktor. Sağ olun, bu hastamız da Kazakistan'dan gelip size salamlar. Salamlayıram Kazakistan'dan. Demek ki bazı boyun qırcası hastalarda tabii ki bunlarda çiğin ve qol ağrıları olur. Ama yanaşı olarak bunlarda bazı çiğin oynağı problemleri de olabilir. Bu hastalara biz kompleks müalicələr tətbiq edirik. Ağır hallarda endoskopik müalicələr edirik, əməliyyatlar edirik. Ama eğer əməliyyata ihtiyacı yoxdursa bunlarda diskojel tətbiq edirik. Diskojel Fransanın bir metodudur. Burada disk məsafəsini biz daxili olarak da əməliyyatxana şəraitini geli vurduqdan sonra yumuşak disk kırıkları sovrulabilir. Eğer yox yırtıq sertleşmişdirsə, daşlaşmışdırsə, bəşləşmişdirsə, bu zaman ya endoskopik ya mikroskopik əməliyyatla tətbiq edirik. Ona görə də əgər boyunda, qolda ağrılar varsa, uyuşmalar, keyləşmələr varsa, MRT-mizdə qırıcalar varsa, boyun qırıcaları 95% hallarda gördüyümüz kimi müalicəyə sağala bilirlər. 3-5% xəstə qrupu var ki, əllərində quruması varsa, bunlar mütləq bir şəkildə əməliyyata göstərişdirlər.
Teşekkür ederim ve bu arada qeyd edeyim ki, aprel ayının sonuna kadar bütün əməliyyatlara Əli Osman Qədim Bəyin yanında 20% indirim var. Hatta 2 qol karpal olan xəstələrə 1 qol pulsuz olacaq. 055-296-66-68 əlaqə nömrəsidir. Bu arada mən elan edim, bizim değerli urolog-androloğumuz Profesör Bəxtiyar Hüseynov 20 yanvarda Göranboyda Medlife klinikasında olacaq. Buradan Göranboy ve Göranboy etrafındaki bütün rayonlarda böyrək taşından əziyyət çəkən uroloji-androloji problemi olanlara deyirəm ki, mən də Bəxtiyar bəylə birlikdə Göranboyda Medlife klinikasında olacağım. Doktorun qəbuluna yazılmaq istəyənlər 055-694-4050-yə zəng etsinlər. Bundan əlavə Zob doktorumuz Xəqani Həsənovun da aksiyaları var. Həftənin 5 günü Bakıdadır. 20 yanvar Bərdədə, 21 yanvar mənimlə birlikdə Gəncədə olacaq. 27 yanvar Lənkəran Medlandiya klinikası, 28 yanvar Salyanda olacaq. 056-303-81-82. Nevroloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var. Bütün nevroloji problemlərinizlə bağlı Sən Axtaramın adından zəng edin. İmumi müayinələrə xüsusi endirimlər var. Həftənin 6 günü Həyat klinikasındadır. 053-63-10-02 əlaqə nömrəsidir. Aytən Səfərova ayın 25-də Göranboyda Medlife klinikasında olacaq. Ayın 1-də də, fevralın 1-də də Lənkəranda olacaq. Sonsuzluqdan əziyyət çəkənlər 050-455-82-82-yə zəng edə bilərlər və bu aksiyalar sizindir. Sizin üçündür. Əlif Xanova Seyid xanım vidadi qızı ilə bağlı artıq Türkiyədə araşdırma üçün müraciət edildi. Xankişev Rasim Vasifoğlu, Quliyev Ümid Məzahiroğlu ilə bağlı Rusiyada hüquq mühafizə orqanlarına bizim müraciətimiz və araşdırma gedir. Mən Rasimin məsələsinin üzərində dayanıram. Gətirin bura. Telefonumu gətirə bilərsiniz? Bəli. Zemfira xanım. Barışıq nə vaxt olmuşdu? Yoxsa sizin xəbəriniz yox idi? Bilirdim davaları. Dəqiq bilmirəm barışıqları nə vaxt olub. Amma elə heç Rasimdən 3-4 gün qabaq gəlin evdə dedi ki, barışıblar. Hökumətlə də elə bir imzalayacaqlar ki, barışıblar. Yaxşı, sizin kəndin hörmətli insanları var idi mı? Yəni, o kənddə hörmətli axsaqqal qapıya gedən... Hə, var idi. Mirsalah var idi, Seyid rəhmətə gedib. Nə vaxt? Çoxdan gedib. Mən indikindən danışam, rəhmətə gedənlər haqqında soruşmadım sizdən. İndi bilmirəm. Bugün o kənddə söz sahibi axsaqqal kimdir? Bilmirəm kimsə axsaqqal kimə apararlar ki, gəl bizi barışdır belə. Mirdamət var, o Mirsalahın qardaş oğludur. Seyiddi, elə yaşlıdır. Çox adam elə onunla gedir barışır. Yəni, siz kəndinizin neçə ildə o kənddə yaşayırsınız? 88-ci ildən. 88-ci ildən yaşadığınız kənddən axsaqqalın kim olduğunu bilmirsiniz. Yəni, o kənddə bir hadisə baş verəndə adətən bir axsaqqal olur, gedir qapıya. Kimdir o sizdə qapıya gedən? Necə yəni kişilər? Hər şeyi qadınlar kişilərdən daha tez bilir. Alo? Axsaqqal da yox. Alo. Bəli, bəli, salam, Kənandan. Kənan, salam əleyküm. Əleyküm, salam. Kənan, bu dava nə vaxt olmuşdu toyda? Bir çoxdan olub, 2 ay, 3 ay olar bəlkə belə, amma onun oradiyyəti yoxdur, onu kim zəngirsə yalandan deyir. Biz barışmışıq da, Rusu ki, məhkəməni də saxladılar şağın etməyinə görə ki, deyirdi də, bu salaqdarsız, başınız qarşıqdır. Aha. Bizim, yəni bizlə danışıb, deyib, gülmək ilə bir növrədən, heç daha bizim aramızda düşmançılıq olmayıb ki. Niyə onu diqqətə çatdırdılar səncə? Onu yazanlar, zəng eləyənlər, həmən adamlar özünə əli var ki, yəqin yönəldib də bu fikri belə. Yəni bizim özümüzə elə bilsək ki, şübhələdi deyərdik də özümüz yəni. Bizim onlarla bir əlaqəmiz yoxdur, dostdur, salamın ölkümüz, hamısı yaxşıdır. Yəni, mən də fikirəşəm ki, onlar ömür bu hərəkət edəməzlər.
Yani onun bir aidiyyatı yok da, onun ailəsi ayrı, vasifin bir... Rasim, siz de o kənddə yaşayırsınız, düzdür? O, eyni kənddə yaşayırım. Öyle bir yerde olan insan. Ay, Rasim dedim, bağışlayın. Aha, aha. Ha, yani salam ölökümüz de yaxşı, indi de elə yaxşıdır. Eyni kənddə yaşayırsınız da deyirəm. Eyni kənddə yaşayırıq, əlbəttə. O kəndin aqsaqqalı, hörmətli insanlarından bir ikisinin adını çəkə bilərsiniz? Var ümumiyyətlə? Var, var. Hamı özünün aqsaqqalı var. Yani, yok, məni hamı indi düzdür. Bir evden 15-20 kişi aqsaqqalı çıxır, elə demirəm. Yəni deyirəm ki, yəni elin, obanın, kəndin aqsaqqalı. Alo. Bəli, eşitdiniz məni? Bəli, bəli. Deyirəm ki, o kənddə hörmətli bir iki adamın adını çəkə bilərsiniz mənə? Hörmətli adamlar, yəni bizim sevdiğimiz var. Yəni bizim sevdiğimiz var. Nə bilim, hörmətli adam burada saqqallar, kan sevdiğimiz var. Nə bilim, bələdiyyəmiz var. Hamısı xoş gördüm. Aksakal memurlar yok, aksakal. Yani onun aidiyyatı yoktur. Bilirəm aidiyyatı yoktur. Mənə gələn digər mesaj üçün bu sualları verdim. Bildim, bildim. Yani onu kimsə yani yönəldir. O həmən adam kim zəng gəlib deyib. Əzizim, mən indi hal-hazırda gələn başqa mesaj üçün dedim ki, o kənddə hörmətli adamlardan birinin adını çəkə bilərsən mi mənə? Bu xoşbəxtlik adamlardan. Bu kənan, sizin barışmanızın səbəbi nə oldu? Bəs yaxşı, bəs məsələ bu qədər böyümüşdü sən, məhkəməyə qədər getmişdi. Bəli, nə oldu ki, sonradan bu barışa getdiniz və kimin vasitəsi ilə? Baxma, iki düşmən ailə birdən-birə öz başına barışa bilməz axı. Nə oldu ki, barışa getdiniz? Biz özümüz aramızda da barışmışız, o məhkəmə... Gör, nədən sonra barışdınız, nə oldu barışdınız? Onda uşağın istəməyinə görə gecikdirdilər, saxladılar, 27-si. 11-nə saxladılar, 11-i də getdik. Oyda da olmuyor, 24-nə. İndi 24-ündə də bir də barışacaq. Nə olacaq da barışacaq orada. Yəni, yaxşı, barışıq kimi vəsiləsi ilə oldu? Arada kim oldu? Sizi barışdıran kim oldu? Yaxşı, bu hadisə törənəndə mənim üçün çox maraqlıdır. Nə yaxşı barışıq olmadı, məhkəməyə qədər getdi, iki ay sonra bu barışığa razılıq verildi. İki ay sonra deyəndə ki, biz özümüz saxlamışdı. Məhkəmə qalmışdı da, yəni onun özü... Şeyə getmişdi, həkimdən zaddan keçmişdi, eləmişdi. Biz de yani şey elədi, yani barışıq şey elədi. Sonra barışıq da verdi ki, yani mən ki, heç olmuşam, bilməmişim. Yani heç dəmişik bir-birimizə barışmışam. Yani burada bir şey yoxdur, yani o... Qafı bir özdə o qardaşımla da yurdu var, yani... Bir şey yoxdur, niyə məhkəmə? Yani olarlıq orada bir şey yoxdur, onun bu işi aidiyyatı yoxdur. Aydın deyil, mən demirəm ki, kiminsə aidiyyatı var. Mən sadəcə mənə gəlib deyə, mənim üçün maraqlıdır bu sualları verirəm. Yani orada zəng gəlir sənə ki, orada sənə zəng gələndə sual verir ki, bəlkə ay onlardan dəqiq fikirləşin, ayın 25-i olub bəlkə filan yerdə görmüşəm. Sən o adama demirsən ki, sən bunu 25-i arda görə bilərsən, bu uşaq 26-dir. İndi siz mənə sual vermək öyrədirsiniz? Sizə sual vermək öyrədirəm, yəni yönəldirlər bu işi. Hə, yönəldirlər. Yəni görsən mi, 25-inlə uşaq 26-dir, 25-i deyirlər. Bunlar hamısı yönəldirlər. Kim yönəldi? Yönəldən kimdir və niyə? Yönəldən o zəng eləyənlərdir. Niyə? O zəng eləyənlər kimdir? Kimi fikirləşirsiniz? Deyəsən, ora zəng gəlir ki, ayın 25-i təbii. Əzizim, mən sənə sual verirəm, bir daha təkrar edirəm. Kimdir yönəldən? O zəng edənlər. O zəng edən kimdir? Hansı məqsədlə yönəldir? O zəng edib deyənlər var ki, evində davaşır. Kimdən şübhələnirsən? Zəng edən kimdir? Kim yönləndirir? Kimdən şübhələnir? Kim yönləndirir? Şübhələndiyi şəxsin adını çək. Adını çəkirəm. Mən deyirəm, sizə zəng gəldi. Deyirə, evində davaşıb, xunası ayrıdır. Sizin evinizi hardan tanıyır o zəng edənlər?
Mən nə bilim kimsə, bax o adamlar kimsə, həmin adamın nömrəsini ver, verək polisə. Ya özün ver polisə ki, sən nə bilirsən ki, bu belə olur, subut eləsin. Adı nə idi bunun? Kənan, mən səni dəvət edirəm verilişə sabah bərabər axtarım. Mən gəlməyə vaxtım yoxdur, mən heç ara gəlməyəm. Mən verilişə gəlmirəm, Xoşqədən xanım. Burada elə... Yo, mən səni verilişə dəvət edirəm, mənimlə bərabər axtarış aparasan, çünki baxıram, kömək eləyəcəksən deyəsən mənə. Kənan, sən bir uşağın dayısı olaraq da hamıdan çox narahat olmasın. Əzim, mən verilişə gələ bilmirəm nədir? Dayısıdır deyir. Sənin bacının oğlu itib. Bacının oğlu itib sənin. Dayıdır. Kənan. Bəli. Biz Rasimin tapılması için iğne ucu kadar da ipucu olsa biz onun üstüne gideceğiz. Sen dayısı olarak diyorsan ki benim verilişte biz Rusya'dan Rasim için birini çağırsak Rusya'dan gelir. Sen şurada 30 kilometre. Rusya'dan 8 bin manat, 5 adam bin dolar insanlar mükafat tehin edilir. Rasim'i tanımayan adamlar Rasim'in bulunması için mükafat verir. Sen dayısısan, kayış edirem. Ben de kurban demeyeceğim. Ey taht olsun, benim bazım oldu, benim rüyemdi. Sen kurban demeyin, sen durca, destek ol. Araştırmaya kömeyle. Mən səninlə danışmaq istəyirəm. Bəlkə elə bir şey var ki, mən çox təəssüf edirəm ki, niyə mən... Sən adı gəlir o, ancaq burada nəyəsə kömək eləyə bilər. Nəsə, ola bilər də, ola bilər ki, sən... Ayıq hala, başına dönüm, hayvandır, o da insan, çocuk, balacadır, gözünü sevim daha. Yox, yəqin dayıdır, dayıdır yanar. Sadəcə olaraq, nə bilim, yəqin məyək. Kənddə haran axtarır 24 gündür? Mikrofonu götür. 24 gündür kənddə deyir, suyun içinə qədər. Suyun içinə qədər gəzəndə Kənan gəzib. Elə o kutqanı da götürən o həmin dayısıdır, Kənan. Biz demirik, dayı nəsə eləyib. Mən dayı ilə görüşmək istəyirəm. Nə bilim, görüşsün. Onun öz fikridir. Siz necə? Bəlkə o elə bir söz deyəcək ki, bizə kömək olacaq. Öz fikridir, xanım. Söhbət ondan gedir. Bəzən Kənanın verə biləcəyi elə xırdı bir mesaj ola bilər ki, Kənan özün onu ciddiyə almaya bilərsən. Amma həqiqətən cinayətin üstünə açılması böyük dəstək olar. O mesaj ki var, dünən mənə gəlib, mən polisə də vermişəm. O mesajla bağlı xahiş edirəm ki, sizi gözləyirəm. Dayını da Alo. Aygül xanım. Axşamın xeyir, xoş gəldim xanım. Aycan, axşamın xeyir, mənim əziz. Xoş gəldim xanım, danışmalı halım yoxdur, biz vəziyyətdəyəm. Necə, yaxşı vəziyyətdə necə olacaqsın ki? O, daviyə görə dən gəlmişəm. Orada hamı şübhələnə bilər ki, iş niyə? 3 ay müddətində məhkəməyə çatıb. Oğlu, mənim atam dil də, elə... Nədər? Bəli, bəli, işidirəm. O, 3 ay müddətində orada istəyət başa tutmur ki, 3 ay müddətində niyə gedib çıxıb o? Mənim atamgil barışıq vermədi, ya da onlar vermədi barışıq. Atangil barışıq istəmədi. Onlar vermədi barışıq. Mənim atam da onun qatına gedib elə bir üzr istəmədi. Demək ki, bir tərs eləmişəm, dava düşüb vurmuşam mən onu. Gözü tutmuyum. Ona görə bunlar barıdın üstündə durdu, bunlar da barıdın üstündə durdu. Elə bir gedib iş ləngidi, üç aya məhkəməyə gəldi. Başa düz mənə xoş gedəm qanım. Yəni onlar barışıq vermədilər. Vermədi. Bunlar nədir? Atam gül getirmə olar. Atan da üzr istəmədi onlardan. Bəli. İş məhkəməyə getdi. Bəs sonra necə oldu ki, atan üzr istədi, onlar barışığa getdi? O, ta məhkəmə qərar verdi ki, ya barışıq olmalıdır, ya bu işarı istəməlidir. Aha. Onlar da dedi, barışıq verdik. Özləri, yəni üzrsüz, filansız, dedi ki, barışıq bitsin bu məsələ. Bəli, bəli. Həmən günü verib, dedirə, uşaq məhkəmə görə oldu. O, xayət edirəm, o hamısını onu işi uzatmaq üstünə gedər, xoş gədəm xanım. Mən də onu sual verdim bayaq Rasimin dayısına ki,
Bax, mənim özüm gələn bu məktubdur. Sonra bəzi mesajlar gəlir. Dünən məsələn, indi onu mən efirdə deyə bilmirəm o mesajı. Dəhşətli bir mesaj aldım, hansı ki polisə təqdim etmişik. Ağlamaqdan xəstəyəm, axşamdan mən yata bilmirəm. Hə, deməli, sonra məsələn, bugün başqa bir mesaj gəlir ki, mən onu gördüm, mənə roman yazıb. Hansı şikayəti, xoş gələm, hansı şikayəti? Mən də maraqlanıram ki, Aygül, bu şayələri niyə və kimdir bunun arxasında dayanan? Ona görə ki, uşağını tağıb edir, ona nəsə ediblər, ona görə ki, şayə gəlirlər. Yəni, deyirsən ki, bunun arxasında kimsə dayanır, hə? Qaldır, qaldır. Doğrusun ki, polisə verir, kədirir, Aycun xanım, bir sual vermək olarmı? Bax, bu məhkəməyə iş gedib, qarşı tərəfdən üzr istəməmişsinizsə, necə olur ki, qarşı tərəfin ürəyi yumuşalır? Bak karşı tarafta üzül istenmiyor ve karşı tarafa dövülü vurulur. Yok bu deyir ki yani mahkeme deyene sonra mahkemeden sonra barışık oldu diyor. Yok barışıklar iç mahkemede bir barışıklar. Bak yine orası neydi? 27'si geçim karar verir. Bak yine orası neydi? Bak yine orası neydi? Barışık evvelceden olur. İstəsəz araştıra bilərsiniz polislerden ki məhkəmə hamak ola bilərsiniz. Onu özünüz araştıra bilərsiniz. Onlar şahələ yayır, uşağımı gözüktürürlər, deyiblərsə, öldürürlər, mənim uşağım sağ olsa gələr. Sən uşağın sağ olmasına inanmırsan. Sağmıram ona görə, yaram olsa kimdə gətirəyir, mən Aygül, Aygül, mənə çoxlu uşağı kanalda batan analar, atalar yazır. Biri yazır ki, 7 gün sonra meyit şişərək kanalın üzərinə çıxdı. Biri yazır 16 gün sonra, biri yazır 12 gün sonra. Bu artıq 23-24-cü gündür, hə Zemfira xanım? Bugün 24-cü gündür. Bugün, yəni... 24 eləmdir. Paltarla olanda, eğer insan əyində geyim olanda, hoşqadan qalan. Yəni, mən dəniz qırağında qalmışam, ad zənabında. 5-23 gün. Balıqçılar çox batıb orada. İnsan geyimdən olanda, geyimdən olanda ola bilər ki, nəyəsə ilişir dənizin altında, nəyəsə ilişir, müəyyən müddət qala bilir. Ola bilər ki, ümumiyyətlə çıxmasın. Yox, bu uşaq geyimdədir. Ən azı şalvarı əynindədir uşağın, düzdür? Hə, şalvarı əynindədir, cora bəyağındadır. İki şalvar üst-üstə geyimdədir. Ola bilər, anam, nəyəsə ilişib dənizin altında? Dəniz yox, kanalda. Kanalda nəyəsə ilişib, ola bilər, qala bilər, əgər oradadırsa. Mən özür istəyirəm, o uşaq boşdan yerə, o kanalda aktarılmasın. O uşaq, yəni... Eğer hayatta değilse orada bir yere bastırılır. Gerçekten de o kanalı aramak. Çünkü 25 günde burada herkes bilir ki o meydin suyun içinde kalması mümkün değil. Yok. Burada inşallah ben biraz önce danıştım axı ki. Mesela mene yazıplar ki bizim uşağın 14 yaşlı uşağımız 14 günden sonra kanalın üzərinə çıxmışdı. Uşaq soyunub, üst geyimi olub. İki forması var əynində. Zorabı var. Bir maykası, bir də belə yarımcıq koftası. Üstünün yun koftası soyunulub. Bir də kutkası soyunulub. Bir də şəfitləri ilə telefonu tutardı. Yəni, soyunulan bu da əynində dolar. O uşaq soyunub qaçmıyıb orada, o uşaq o kətdədir, o uşaq oradadır, nə olur olsun deyə deyirəm, o uşaq o kətdədir. Oradın bir təmələcəsi. Biraz daha geniş baxsaq. İnşallah, Xoşqədəm hanım, bizi izləyən arama qurtarma ekiplərimiz də bu bizim görüşlərimizi qaydaya alır. Geciktirirlər, yalandan eləyirlər. Bu kameralar zaten heç birini açmırlar. Nə dəhəndə 28 gündən sonra kamera bitəcək. Zəng eləyənlər, yazanlar... Samirə, bu nömrəni yığ mənim üçün. Hamısı fikri yönəldirlər başqa tərəfə. O kətdə olan məlumatları verən deyil, o kətdə yaşayanlardır. Onun xəbərləri var ki, o məlumatı ötürürlər, fikri dağıtsınlardır. Bir kan şey bağlamayırlar, arx bağlamayırlar. Arx bağlandı, axtarıldı sürəçin. Arazi taraması yapılsa, bəncə daha yaxşı olar. Ərazini komple, ərazini anca it tapa bilər. Biz necə tapa bilər? Samirə, telefonu gətir. Məncə o uşaq kənddə deyil. Tam boşaldı. O uşaq kənddə deyil. Biz nəyə mən düşünürəm? Kanalda yox. Bir dənə maraqlanmaq pis olmazdı. Uşağın xəstəlik adı ilə 3-4 gün əvvəl müayinəsiz adı olubmu, Ardasa? Yox. Heç bir müayinə olunmuyub.
Uşağla maraqlananlar olub mu? Məsələn, məktəbdə gəlib sağlamlıq yoxlaması və s. belə şeylə olub mu? Heç kim yoxlanmayıb, prostu qrip olmuşdu. Anası elə bir, nə bilim, dərman birində verirdi. Yəni, yoxlama, qan analizi keçməyib. Xoşqadam xanımın təcavüz mövzusu mənə daha isti gəlməyə başlayıb. Qəza, təcavüz, intihar. İntiharın üstündən xətt çəkin. 11 yaşlı uşaq özünə... Və bir də çox gözəl deyirsiniz. Xoşqadam, üzr istəyirəm, bu Nərmin hekayəsi ilə paralellədiniz siz. Maraqlı gəldi. Salam əleyküm Hüseyin bəy. Nasılsınız? İyiyim Hüseyin bəy, yəqin ki, haberiniz var. Qara Güvəndikli kəndində Rasim isimli 11 yaşlı çocuk kaybolmuş. Nə olmuş? Bir çocuk kaybolmuş, orada kameraları siz çəkmişsiniz. Bizim Boztepe kanalındakı çocuk mu? Evet, evet, o kameraları siz quraşdırmışsınız, deyil mi? Evet, evet. O kameralar çalışırdı mı? Ne zaman onu quraşdırdınız ve ne zaman çalışma... Başladı kameralar. Kameralar sadece üzerinde duruyorlar öyle. Enerjileri bile yok. Çalışmıyorlar onlar. O kameralar çalışmıyor. Evet evet. Yani o taraftaki kameralar çalışmıyor. Diğer taraftaki kameralar çalışıyor. Yani o çocuğun kaybolduğu yer ki var ha. Hemen o arazi ki var. O arazini gösteren kameralar çalışmıyor değil mi? O araziyi gösteren değil. 5 turbo diye bir yer var orada. 5 turbodan Serhad'e kadar kameraların hiçbiri işlemiyor. Efendim, kaç gün önce, kaç ay önce o kameraları quraşdırmışsınız? Bir 20 gün olmuştur. 20 yani quraşdırdığınız kameralar neden çalışmıyor? Biz oraları quraşdırmadık. Sadece kamerayı üzerine koyduk o kadar. Başka bir şey yapmadık. Onu kim indi? Sizden sonra kim bu işi görecekti? Ben gidip göreceğim. Hatta sabah oraya gideceğim. Yani koydunuz sonra gittiniz. Üstünden 20 gün geçti. Aynen öyle evet. Ama benim aldığım malumata göre Eylül ayından yani Sentiabr'dan bu koyulup oraya quraşdırılıp. Panolar mı? Kameralar evet. Hayır ya öyle olmaması lazım. 25 gün olmuş olması lazım. Ya da daha erken de olmuş olabilir ama ben orayı hiç devreye almadım. Oradaki zaten motorlarımız var. Motorların kablosu da bağlı değil. Motorların kablosu bağlı olmadığı için orayı zaten devreye almadık. Oradan anlayabilirsiniz yani. Yani devreye alma. Nasosları diyor yani tork vermiyor. Şöyle söyleyeyim. Ben size şöyle anlatayım. İşlemiş. Bizim bu işe salmayayım bu arada. Panolar gibi 119 tane toşkamız var. Aha. Biz bu 119 tane toşkadan beton zavak değil, neresi doğrusu 5 turbo. 5 turbodan Sora Hanlı'nın içine doğru böyle imam verdiler tarafa doğru. Oradan 70-80 tanesini çalıştırdık. Aha. Bunu biz çalıştırmamanızın de... sebebi neydi? Benim için çok meraklıydı. Çalıştırmamanızın sebebi şu. Orada devimetre profilleri var kanalların üzerinde. Aha. Onları taze koydular. Ayrıca bu motorların yanında da küçük LCP panolarımız var. Aha. O küçük LCP panolarımızın da montajını yapabilmemiz için profillerimiz yoktu. Aha. Onlar da ben İstanbul'a gittiğim zaman quraşdırdılar. Ben İstanbul'dan zaten dönümde bir 2 hafta falan oldu. Aha. 2 haftadır işte yağmur yağıyor, kar yağıyor. Sonra çıkıp çalıştıramıyoruz, yapamıyoruz oraları. Yani kısası çocuğun kaybolduğu hemen arazide kamera çalışmıyor. Evet, o kısımda hiç çalışmıyor. Ama değiller ki orada ışıklar yanırmış. O sadece ışıktır değil mi? O panonun üzerindeki invertörün ışığı. İnvertör devrede olduğunu ve çalıştığını. Aha. Yani kameralar evet, çalışmıyor. O kameraların çalıştığı panolar da şöyle. 5 turbodan sonraki bir 70-80 tane toçkaya geçince orada zaten kutarıyor. Oradan sonrakiler de çalışmıyor. Ahır onları atsınlar. Bir belki mesela avtomobilde oldu orada. Dehşet yani. Sentiabr'dan bu yana quraşdırıblar. Elə mi Zemfira Hanım? Yani aydındır Hüseyin Bey. Teşekkür ederim. Kısası dostlar kameradan eller üzüldü. Kamera yok. El üzüldü. Yani o kamera görüntüsü yoktur. O kameraları quraşdıran şəxslə danışdım, eşitdiniz.
digər rəsimlə bağlı bağlantı var. Qısa bir aradan sonra. Gətir 501-i mənə. Mən hal-hazırda 055-101-0147 nömrəli telefona özüm cavab verirəm. O mesajı mənə yazan Leyla isimli xanım. Telefon məndədir, yığın. O kənddəndi, hoş qadım hanım, Leyla xanım. Xeyr. Məsləhət verir sadəcə. Hə? Belə bir... Tanıyırsınız onu, diqqətlə baxın. Heç olmasa uşaqlardan. Mən bilirəm bunu kim eləyib, amma bunu deyə bilmərəm. Bu qədər net. Necə deyə bilmərəm? İddia deyə bu. Çox böyük bir, yəni... Yox, deyə bilməyə niyə yazırsam bunu onda? Mus, deyə bilmir. Mus, mus deyir. Bəli, doğrudur. Həmən adam görüntülü yığdı məni. Amma bilirsiniz, xarici nömrələri aça bilmərəm. Görüntülü... Bir video proqramlar var, çox. Ona görə mən xaricdən gələn görüntülü tanımadığım nömrələri açmıram. Başqa nömrə ilə yığa bilməzsən, o xoş qadam xanım. Alo. Tamam, başqa adam zəng eləsin. Bəli. Video götürürlər. Əcəb başqa adam zəng eləsin. Nə ilə bağlı? Üzünü göstərməz. Olur. Xahiş edirəm sizdən. Bu telefonu qoydum ki, Leyla xanım yıxsın. Yığmayın başqa işlə bağlı, yalnız rəsimlə bağlı. O uşaq maşınla vurulub, Xoşqədəm xanım. Leyla xanım, sizi gözləyirəm. Ola bilə vırılıb, orada boğulma səhnəsi yaradıblar. Kanal səhnəsi yaradıblar. Üstə orada elə sürətli maşın yoxdur. Orada elə sürətli yol yoxdur. Orada iki maşın keçir. Dövlət maşını, tüydələsinin maşını. Dedə, nə oldu?
Yani orada sürekli maşın. 14 gün sonra, ondan sonra koyulup satışa, internette biz onu gösterdik ve başka bir şahse satılıp. Ne 04'tü o? 04, 25. O maşının da tekrardan bir analizden geçmesi lazım Uçkadem Hanım. Eğer böyle bir kuşku varsa, eğer maşının temirinden sonraki... 04 bir de o, içti geçme. Ama onu maşın vurursa soyundurup suya niye atırlar? Sahne yaratmak zorunda. İtirme, iz itirme. Suya atıklar değil zaten Enurak Hanım. O halkarı sadece... da atabilirdiler de iz itirme için. Halkarı da halka yok, halkarı satın. Özünü baktım. Kukası, alt maykası, telefonu. İlham atmayıblar da suya yanılmayarak ki olabilsin ki defne edilirlerdisi. Variant ihtimal var. Yok. Ama oradan o sürekle maşını geçecek. O kadar zaman hardaydı ki o şahı vuranda orada işleyen çoban olup, gören olup. Ben... O zamanda onu vurup onda bastırsınlar. Vurup maşını kullanma olarak. Benim ancak fikrim o tecavüzün üzerinde kalıp iz itirmek için de onu ediblər. Belki de uşağı özü kaçıb. Belki de özü uşağı özü kaçıb, onların elinden özünü atıb. O da olabilir. Bildiğimiz bir tek bir şey var ki gerçekçi, bu uşağın suya düşmedi. Ben onu... Uşağı suya düşmüyor. Uşağı suya düşmüyor. Ben onu ben de deyirim. Çarş kaçıydı ile özünü atıydı suya. Çarş. Yine tekrar, ama o uşaq, o torpaq yolda maşın necə vardı? O dört nəfər onun haqqında məlumatlıdırlar. Ən çox da Əli. Əli. Ən çox Əli. Ən çox o uşaq görübdü. O uşaq qorxudan girib yerə, qorxudan danışmırdı. Ola bilməz. O kətdə onu, o dört nəfər çobanı, o çöldə olan adamlar görməsin. Telefonunu görüblər. Telefon oradadır. Onun əyək qapısını görüblər, qutqasını, ama bu yoxdur. O 04'ü sürən kəndçilikdir. Kiçik bir maşın olabilsin, vurur, uşağı vuranda ayaqları travma görür. Həmin nahiyyədə şalvar olabilsin, qanlı olub deyə. Həmin paltarından bastırıblar, ama yuxarı nahiyyədə qan izləri olmadığına görə paltarı çıxardır, fikri yayındırmağa çalışıblar. Bir ehtimaldır budur. Ola bilər, o da. Elnur Hanım, çox özür istəyirəm sizdən deminki açıqlamanıza görə. Biliyorsunuz ki, orası çox büyük bir yerdə deyil, bir kənd yeri. Yani biz tabii ki fikirlerimizi söylüyoruz ama fikirlerimizi söylerken de oradaki yaşantının, oradaki düzenin şeylerini göze alarak söyleyelim ki yani buradaki hiç kime suçlama atabilme şeyimiz yok belli. Burada. Yok suçlama fikirlerimizi değil. Olmaz. Tabii ki de. Belli. Buyurun. Sürücülerden ben sonra... bütün ümidlerimi kameralara yönlendirmiştim. Ama şimdi benim bütün ümidlerim yoktur orada. Ancak apardığım bir araştırma ki var, o araştırmanı açıklayacağım. Ben Melahat Hanım'la bağlantı yaradım. Bəli. O maçını hakim görür. Buyurun. Maşını hakim görüb 4 dəmə. Buyurun, Rasimlə bağlı. Bəli, buyurun. Sözünüzü deyin, eşidirik. Buyurun. Hı-hı. Aha. Siz Xoşqədəm xanımla danışırsınız. Gedişatları deyin, bərabər tapaq Rasimi. Sizin indi necə yəni vaxtınız? Hansı ipucunu verdim dünən? İt məsələsi bəli, mən dedim. Mən yenə də buradan müraciət edirəm. Kameralar yoxdur artıq, bitti kamera. Mən deyirəm ki, kamera məsələsi bitti artıq. İndi qalır bir dənə orada bu ki, xüsusi təlim keçmiş itlər. O uşaq əkin sahəsindədir, deyirsiniz. Əkin sahəsində bastırmazlar. Aa. Əkin, əkilir axı doktor orada. Siz hardan bilirsiniz bunu? İndi əkin yoxsa indi bu dəqiqə işlədir. Olsun. Zənglər hədsiz dərəcədə çoxdur. Zənginiz itəcəkdir. Mənə nömrənizi deyə bilərsiniz?
Düşüb, ama zeng o kadar çok gelir ki, ben sizin nömrənizi görə bilmirəm. Deyin, deyin. Bəli, siz nömrənizi deyin mənə. Dəhşət zənglər hədsiz dərəcədə çoxdur. Aha. Bəli. Bəli. Onu heç kəsə göstərmə. Biri var, öyle biri var. Ananı çəkir Allahım. Aydın, təşəkkür edirəm. Bəli. Məlahəti bağlayın efirə. Alo. Axşamınız xeyir. Rasimlə bağlı. Buyurun. Aydındır. Bilginiz var mı? Aydındır. Bəli, buyurun. Rasimlə, ancaq Rasimlə bağlıdır. Buyurun. Bəli. Bəli. Buyurun. Bəli, buyurun, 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 buyurun. Bəli, eşidirəm, buyurun. Aydındım. Samirə, telefonlara cavab ver. Leyla xanım, zənginizi gözləyirəm. Məcburam mənə dünən gələn mesaj haqqında bütünlüklə hər şeyi çılpaqlığı ilə söyləyim. Amma nə ana, nə heç nə. Sadəcə gələn hər bir informasiyanı deyirəm artıq. Biz bunun hamısını toplamalıyıq. Bu, məncə, hüquq mühafizə orqanları üçün də, rəsmin axtarışı ilə məşğul olan üçün, hər kəs üçün önəmlidir. Bu qədər yalan orada gördüm, burada bir bənzədiləni başa düşdüm. Amma Rasim həyatda yoxdur, mən bunu bilirəm iddiası bu elə belə şey deyil. Fake, saxta bir nömrə ilə yazılsa belə, bunun arxasında bir şey var. Qısa bir ara veririk. Davam edirik. Məlahət xanımı bağlayın efirə. Xoşqədəm o sirri söyləsin. Mən doğru düzgün Rasimin yerini söyləyəcəm dedi. Kız Azərbaycanda, Türkiyədə deyil. Kızı arasında mənim burada yapacağım bir şey yox. Engin yazıbdı. Zaten mən qızla bitirdim bu saatdan sonra. Mən yoxam dedim, qardaş. Evinə gələn insanlar da vardı. Onlar yapmış ola bilər. Annesi bir kaç kişiyə numaramı verdi. O insanlar mənimlə uğraşdı. Zaten saçma sapan insanlarla konuşuyor. O insan Mersin'de biriyle tanışmış. İnternet üzeri adam da silah kaçakçılığı, her şey vardı. Oğlu da kendi gibiydi. Bu kadın ne yaptığını belirsiz biri. Beni alakadar etmez. Kendi kendine yaptı. Kıza ben hep korudum, uyardım. Kadını ama anlamadı beni. Alakadar etmez daha. Ben bir gecede ikisini de yakaladım. Kızının değil, narkotik kaçakçılığı, silah kaçakçılığı olan biriyle tanış olmuş. Nəsə fikirləşirdi, yəni ona görə biraz qəribə edir ki. Mən ancaq şok yaşayam 2 gündür. Yəni, yayındırır o 100 var. Xanım istəyirilən adama nömrə verilir. Evindəki qızının da belə. Bəyək, mən ona görə əsəbləşdim. Etiraz eləməyəsin, xanım çox fikirləşir. Qız var, onun nömrəsini niyə verirsən hər kəsə?
Olabilir böyle şey. Seyit Seyit Hanım vida edi kızı. Ayın 14'ü sehere yakın Türkiye'ye gittiği belli. O zaman niye Engin der ki o Türkiye'de yok, Azerbaycan'dadır? Ve Mersin'den tanış olduğu hemen o şahs kimdir? Siz o mesaja inanırsınız Hoş Kadem Hanım. O kadar şeyleri yazdıktan sonra onun attığı bu mesaja inanırsınız. O yazışmalarına ben mesaja hiç Engin'in özüne inanmıyorum ama ben kızın başı sağlam değil yani kimlerinse elindedir ona inanırım. Aynen. O hansısa bir mafyanın elindedir ona inanırım. O normal yerde değil. Çünkü o kız o kızı normal insanlar aparabilmez. O məqsədlə aparır. Bir Məlahət xanım bağlanana qədər bayram. Buyur, nəsə demək istəyir. Qastıqı yenə çıxartdı bayram. Xoş adam, hamı uşağı gəlir deyir. Mən əgər icazı verir, oğlanı götürüm, aparım məktəbə gəl. Hansı oğlanı? Böyüğü. Böyük oğlunu. Mikrofonu götür kızım. Artıq gedirsən kəndə. Mən gedirəm. Mikrofonu götür, açıqlamaları var. Bu açıqlamalarını eləsin. Uşağı gelirdi, mektebden de direktörü zeng edip ki uşağı mektebe gelmedi. Alimiyetini demesin ne bu ki alimiyeti göre, Ego Bayon alimiyetini vereceğim ama uşağılığımı göre veririm. Vermiyorum uşağımı, vermiyorum Salih bana bağlı uşağıdır. Hoş adam, 5 ayda uşağılığımı bana verdiler ki, ben yanımda. Xeyr ola, bunun mokka çıxırıb, bu ne demek? Yemem bugün getirmek. Bu adam kendi gedir ya artık, şehirden gedir. Gedirmem vermiyorum, uşağı getmir, Salih getmir. Ama Salim mektepte okumur ay kızı. Koy okumasın. Niye mektepte okumasın? Niye hayır yok. Ne de bir... Niye okumasın? Yok yok vermiyorum. Ama habercin o ne demeydi? Bir perişan olmaz. Yok yok niye okusun? Niye okusun? Perişan olacak. Okumasın o da perişan olsun. Bir dakika. Senden teşekkür ederim. Hemen o adam. O gezi tersinin alsın da sen indi onu mektebe gönderebilirsin. Hoş adam, senden teşekkür ederim. Hemen o adamı da. Bugün kanım. Eğer ben 5 tane bacım da oldu 6 tane bacım. Sen de benim bacımsın. Qoran ona gəlim, onu dedim ki, uşağı ikisini də apara bilərəm. İkisini də mən hazıram aparmağı saxlamağa. Gedirəm, oturam, atam yanda. Sizə vermək inan burada. Aləmət, mən babşam xoş gəlirəm. Onun aləmətini istəmirəm. Aləmət, görürsünüz, ona görə haqqı çıxır. Mən deyirəm, siz aləmətini uşaqla sürəcək. Uşaqları görə gəlmişəm. Mən evə görə gəlmişəm bura. Mən paltara görə gəlmişəm. Soğ olsun, həmin adamım. Mən özümü, mən burada da nətəmə, çöldə də hələ adamam mən. Ay Allah, nə oldu? Doydun hacıdan artıq. Qırılmanın hacıdan yandı, geyindirdi artıq. Gedirəm atamın yanına. Mənim, sən canı hoqqa çıxartma burada. Mən uşağım boşanma deyə artıq verildi. Bu ay bacı, hoqqa çıxardan sən səni, bayram deyil. Deyir ki, demədim o da. Ay bacı, vermirəm uşağım. Yox, burada demədim ki. Vermir uşağına. Yox, siz nə danışırsınız siz? Burada demədim. Vermirəm uşağına. 5 ay deyil. O da atasıdır da. 5 ay, halde verilib 5 ay? Yox, o mediasiyandır. Sən burada dedin ki. Yalan da gedməzsin, ama Ego yalan söhbətdi. 5 ay nəyə apardı bizi qol çəkdirdilər. 5 ay qalsın bayramın yanında. Mənə yox. Neydi getdilər, mən qol çəkdirdilər. 5 ay müddəti bugün artıq yoxdur. Vermirəm mən uşağımı. Kim gəlir, siz hələ gedirsən, gedmir. Başı xarabdır ki, bunun uşağımı bir-bir uşaqlarımı alır əlinə. Mən de gedim Toka Məhkəməsinə şikayet edeyim ki, uşağı məktəbdən ayrıldırıb. Uşaqların məktəbə getməsin. Uşaqların oteldən, məktəbdən qalsın. Xan, siz öz egovuzun o egovuzu görə uşaqlar bədbəxt eləməyiz. Mamal deyir. Vermirəm uşaq. Söz deməyə dəyməyiz. Kartuşku da öyleyim mən. Səhər olayı səsini eşitirəm ki, deyir, götürdülər, verdilər uşağı bayrama atasına, uşaq zad verən deyir. Sən mamo kim deyir, gəlib ortalıqda memurluq edir. Mən sonra mənə əsəbləşirəm, mən Quran atır. Neyə görə gəlib ortalıqda? Gəldin kastım uşaqlarla gəlmişsən bura. Zofaka çevirdin. Mən giymişəm, mən də səhv eləmişəm. Mən də peşmanım o giyməyimə görə. Hər gün edirdin onu. Hələ giyindim ki, burada belə mənə oturmuşsunuz. Bir də ama problem var, Gülxanım. O uşaqlar oğlan uşaqlardı, mən sənə deyirəm. Burada deyirəm, necə mən dedim, boşanacaqsınız 100%. Bunlar barışmayacaq. Bir 5-7, uzağı 8-10 ildən sonra oğlanlar sənin başını oynatacaq. Ay, mən sənə deyim, bilsənə də, oğlan uşağının tərbiyəsi atadandır. Tüm uşağının tərbiyəsi anadandır. Xeyr, uşaq anaya bağlıdır. Mən fikrimi deyirəm, mən səni məcbur eləmədim. Sən o uşağı sevsin. Bir şey deyəmə, siz niyə belə ikiyorsunuz? Mən fikrimi deyirəm. Mən uşağımı sığınacağa verəndə dediniz, anı sığınacağa ver uşaq. Mən uşağıma sahib çıxıram, siz nə istəyirsiniz? Təhsil verə bilmirsən? Təhsil olsun, təhsil verə bilmirsən. Ata ilə alsa da verəcəksən, 5 ayda uşağın məktəbə getmir. Əgər alimentə görə deyə imtina edirəm alimentə. Yo, alimentə görə deyə. Xanım, ağam. Alimenti məcburdur verməyə. Niyə verməsən alimentə? Ay, Gülxan. Uşaq sənin, belə deyək, dədənin evindən gətirməmsən. O uşaq bayramın da alimentini də verməlidir, baxmalıdır paltarın. Ay, Gülxanım, xanım. Ay, Gülxanım.
Siz hele et kim burada uşağı sizden almır. Sadece olarak teklif etti. Vaktini geçsin. Öz iş, bir kulak asın. Bir kulak asın da zahmet olmasa. Öz işlerimizi, ev şeraitimizi sen bana sağlamak için mi? Müvekkatı vermiyorlar. Bir saniye göre gelmişim buraya. Ben hürmetsizlik elemedim ki Hoşkadam Hanım. Ben çıktım getime geldim. Dedi ki çok oldu. Ben geldim dedim ki Hoşkadam Hanım. Ben çıkarım getirem geldim. Koy göre neye gelipti. Koy göre neye geldim. Ben onu göre gelmişim bayram, bugün. Ben bayram. Bugün gelip mene teşekkür eleyip kente getmeye. Teşekkür eleyip ki ben kente getirem. Onu kaçmıram getirem. Uşak benim dediğime olmaz ya burada. Uşak sen de götür sat satabilirsen öldür. Satabilirsin uşağı. Uşak Anadolu Devleti'nin Azerbaycan Respublikası'nın vatandaşıdır. Uşak okumalıdır. Uşak tebliğ almalıdır. Tehsil almalıdır. Uşak benim. Gelmiyor uşağı. Gülkanım. Ay Gülkanım. Gelmiyorum başka meseledir. Uşak benimdir. Ben saklayacağım. Uşağın tehsili var. Beş ay uşağın tehsilden yayındırmak nedir? Bir iş olur. Ay kurban olayım size. Ay kardeşim ben uşağımı vermek istemiyorum. Abi vermek istemiyorum. Söhbeti olabilmez. Vermi istemiyorum ne diyeyim? Ben uşağı vermi istemiyorum. Verme. Ben derim eğer verme. Uşağın... Ay kız derim verme. Derim ama uşağı hele ki okusun mektepte. Uşağı okusun. Beni. Öz şeraitimizi düzeldi. Neden koy uşağı okusun? Burada. Geden değil. Ay hanım. Ay hanım. Ay hanım. Burada bizneskiye dolandı. O başka mesele değil. Gelme istemir başka mesele değil. O da vermiren başka mesele. Bir saniye ben sizi dinleyeceğim. Siz ben bir de şey diyeyim. İndi mesela uşağı üstü diye gitmeyeceğim. Sabahtan beri sen ona diyorsan meymun o sana diyor meymun. Ya bir inat uğruna bir uşağın geleceğini yapma. Ben demezsin ben de sen dedim. Eğer uşağını sevirsen de bırak uşak en azından yıl sonuna kadar orada okusun. Yıl sonundan sonra ben uşağı üstü diye getireceğim. Eğer uşak razı olsa geçsin okusun. Hoşgeldin hanım olar. Vallahi olar. Hoşgeldin hanım. Sen de alkış. Onun da telefonu verende uşağın elinde. Hele balası da indi telefonu. Ona da razı olarım. Onu da apar yine. Ay Gül hanım. Hansımız uşağı baktı mektebe gitmek istemiş. Hayır canım. Artık derecede Türkiye hanım. Bu boşanmış bir ay yok. Tez bitsin. Gül uşağı değil gelmeyi istiyorsa geçsin. Geray onda sen de gelip kol çekersen tez. Siz uşağı baktı mektebe gitmek istiyordunuz. Gitmişim başka da gitmeyi istiyordum başka da. Elbette gitmişim. Uşak görücü. Uşak görürse her durmur yukudan. İstediği vakit rahatsızlığı var. Mektepte kışkıran yoksun da gitmeyeceğim. Onun geleceğini mehfeleme. Ertinaz Elnur Hanım babasını yandı. Uşak gönderin mektepte. Ay uşağı mektepten saklamak ne demeydi? Ben anlayıram. Ben sen uşağını şeylemeyi ben sevinirim. Her ne diyor? Her ne diyor? Terbiye var. Onu da sevinirim. Ama diyelim ki uşağı mektepten yayıldırma. Mektep şey vermiyor. Tesir vermiyor. Gelin böyle eyleyek. Hoş geldin bana. Bayram sen o uşağı yani yıl sonu mektebi bitenden sonra tekrar Gül Hanım'a vereceksen. Vermiyorum. Gelsin. Ben de uşak almıram kendine. Gelsin uşak. Ben uşak bayramın uşağın anasına ne atam derdi söz dedik ama elinden veriyorum. Uşak almıram. Gelsin uşağın anına baksın. Gelsin ben kimem kıma uşak alım onu eline. Bir saniye. Yok hep bayram kimdi ki uşağı Gül Hanım'ın elinden? Ben bir tane geri geldim. Beli. Orada. Beli. Dedim, Gül Hanım kimdi bayramın elinden aldı? Beli. Bak her ikisinin. Hiç kimsin elimizde uşağı almaz. Sadece olarak. Beş ay uşağı tesisinden yayındırmak, uşağı mehbelemeydi. Ben ölmem başlasın hemen ne böyledir. Dedim ben uşağım sığınacağı gelseydim. Pendir çereği yerim. Bilerek ben uşağım pendir çereği yer kabağımda. Ben sığınacağı değil, bilmem o yakışı. Uşağımı sığınacağı ne ölmem uşağım gedir sığınacağı gelseydim. Bir, bak, bir de kahiş eylem. Aygür Hanım. Aygür Hanım. Orta mektepte, orta mektep direktörden başka... İki zavus deyirlər də, muavinlər olur. Bir, tədrici hissəsi üzrə, bir də təlim tərbiyə üzrə. Deməli, bu məktəbdə oxumaq nə əlavə, təlim tərbiyə də var. Başa düşdünüz, ona görə uşağı yayındırmaq olmaz. Uşağlar uşaqlarımı məndən ala bilmək. Ona görə qorxuram mən. Bəli, zəng. Oğlanı ver, oxuşun. Efirə bağlayın demişsiniz məni, buyurun. Ha necəsiz? Bu şeyden, rəsimdən sonra adam danışmağa dili yoxdur. Bəli, rəsimdən sonra bəli danışmağa həqiqətən adamın dili yoxdur. Mən təşəkkür edirəm, bayramı yola salıram. Bayram kəndə gedir, Şabrana gedir. Artıq Gül xanım tək başına Bakıda qalır. Bayram artıq boşandı. Bayram artıq Gül xanım mövzusu bitti bayram üçün. Bəli. Çox gözəl, Allah kömək olsun. Bəli. Yoxsa yazıq gitsin.
Bəli. Sağ olun. Amma bir şey de bağlar deyəcəkdim. Aha. Alo. Bəli, bəli, bəli. Bayaq bir şey deyəcəkdim. Məlahət bağlandı xəttə, bəli. Yerdə deyirəm. Sənin işi çox olduğuna görə demirəm. Aydın. Amma o kız, o uşaqlar yəqin ki ondan alınacaq. Niyə ki? Niyə o kız o uşaqlara baxacaq və çox gözəl baxacaq, əmin olun. Allah, mən özüm yemiyib onları yedizdirəcəm. Hələ sözü niyə deyirsiniz siz? Uşaqdır, mən daha nə qədər daha xoş qədər var. Əgər gedirsə, valla o uşaq bayram özü bilir ki, onu mən Allah telefonla saxlayıram. Uşaqda Allah, necə deyim, xəstədir. Telefonla saxlama. Sən uşaqa təlim ver, təhsil ver, tərbiyə ver. Şahin, Məlahətin nömrəsini verin. Sən saxlamırsa, telefon uşaqı saxlayır. Ona görə uşaqlar, ona görə uşaqlar bir-birindən ünsiyyət vaxtası yoxdur. Gec danışırlar, gec münasibət qururlar. Danışıb özümüzü, nə deyirsə xeyri yoxdur. Yəni başımıza ağrıdırsa ondan razı olmalı. Mehriban olursun. Neynəsin o, mehribandır. Bayram, Gül xanım sənə uşaq vermir, evinin savaşını aparır, boşanmasını yekunlaşdırır. Sözüm var. Sözüm yox. Bir dənə fikir var. Mən xahiş edirəm. İcazə verin artıq fikir. Razılaşdı, uşağın birini verməyə razılaşdı. Yox, mən ona qarışmıram. Sabah Gülxanım gəlib burada oturacaqdı ki, Xoşqədəm xanım uşağımı aldı, verdi. Aydın oldu. Yanında. Xoşqədəm xanım, çox sağ ol. Allah köməyiniz olsun. Amma gedirəm də. Biz də onu deyirik. Qalstuku nədir? Alo, Şəhriyar. Salam, mələkim. Bircə saniyə. Get bayram. Sağ ol. Qədimdə uşaqlar atada qalırdı. Şəhriyar, mən Məlahət xanımla danışmaq istəyirəm. Yardım et mənə. Niyə çətin? Çünki mənimlə danışmaq istəyibdir. Mən istəyirəm onunla danışım. Sən dinən ki, yəni... Danışsın, çünki telefonlarımıza cavab vermir. Nəyin üstündə? Hə, niyə zəng eləyib Zemfira xanıma, hə? Ona görə? Aydındır. Siz dördüncü mikronda qalsınız. Arda yoxsun. Xoş gedəm xanım. Arda. İcazənizlə bir saniyə. Məlahət xanımın oğlu telefona cavab verib, Zemfira xanım deyib ki, biz bu barədə danışmaq istəmirik. Mikrofonu götürün, amma indi polis var, yəni sizə bunu mənim yanımda, neçə nəfərin yanında olan şeydir, yəni onlar çağırıb soruşa bilərlər. Danışmaq istəmir, mən Məlahətlə danışmaq istəmirdim ki, Məlahət öz adını Şahnaz deyib, mənim nömrəmi alıb, mən də sizlə yol gələrkən özü zəng elədi, siz də özünüz eşitdiyiz. Bəli. Mən Məlahətlə danışmamışam ki, hələ sabahsa axşam da mənə zəng eləyib, Zemfira, niyə? Mikrofonu açmışsan, Xoşqədəm xanım eşidib, mən elə söz deməmişəm, mən elə sözlər deməmişəm, mənim adımla yalanla danışırsan, mən də dedim, mən yalan danışmıram. Sən mikrofonu açmışam, Xoşqədəm xanım eşidib, mən aça bilmirəm, telefon işlədə bilmirəm dedim. Lap mən verdim, özləri açdı. Özlər də sən nə danışdın, hamısını eşitdi. İndi dediyin sözün üstündən qaçırsan, qaçmırsan, özün bilərsən, amma hamısı yazılıb. Bəli, yazılıb. Mən də onu ilə cavab verdim. Zastavada kamera 24 saat işləyir, hə? Bilmirəm onu, mən nə bilmirəm. O ərazini görür o? Görür, yaxındır da. Yaxındır da. O kamera üçün müraciət edilmişdi?
etmişlik bilmedim. Dediler ki, çekmeyip ne dedilerse belə bir söz işletirler. Kime deyilir bu söz? Bağlayın. Vasifə. Vasifi bağlayın telefon xəttinə. Bir məlumat geldi mənə indi. Bağlayın Vasifi tez xəttə. Bəli, aydın çəkir və uzaq. Projektör kameralar 24 saat zaten kayıt yapıyor Hoşkadem Hanım yani. Sadece kayıt bazen oluyor 10 günde bir siliniyor, bazen oluyor 15 günden, bazen oluyor bir aydan bir. Bunu sakince okuyabilirsen sen. Sakit olun. Vasif salam. Salam salam, hoş geldin. Vasif orada zastavada kamera var 24 saat işliyor, düzdü. Arda. Zastava. Bəli, bəli, üç deyir. Onunla bağlı müraciət eləmişsiniz. Sizə nə deyiblər? Bizə deyiblər, oranı bir an çəkmir. Ancaq özləri deyiblər ki, o kamera 18 kilometr kəndi göstərir. Hətta kəndi belə göstərir. Bəli, bəli. Amma sizə demişlər, mən bayaq danışdığım Hüseyin yox. O kamera hansı ki quraşdırılıb, biz də çəkmişik. Bəli, bəli. Onu demirsiniz də, kənarda. Bəli. Necə dediniz hanım? Aydınlı, bircə dəqiqə. Ola bilməz. Mikrofonu götür. Açıqlama bunu. Bu yenə kimdirsə, yenə də onun bizi yayındırmaq sözüdür. Ola bilməz. Bu qədər, baxın, banın. Adın yazıydı, düz adam idi, öz adında yazıydı. Mən kim eləyib onda? Göstərdim. O şəkili verə aparım mən, hardan olsa tapdıracağım. Sən deyirsən yayındırır. Demə sənin beynində bir fikir var. Mən o sözünü oxumuşam bizə yuxarıdakı. Bunları. Onu oxumadım. Bu qədər. Dostlar, mən həqiqətən rəsim olayında artıq bir Allah bilir ki, son ana qədər hansı vəziyyətdə dayanmışam burada. Bir neçə dərman içmişəm, bizim əməkdaşlarımız belə görür ki, zor anlar yaşadım. Və mənim üçün bu çox böyük bir müəmmadır. Çox böyük bir müəmmadır. O kanalın, o Qarabağ kanalının qarşısı kəsilməlidir. Axtarılmalıdı. Zastavada o deyir 18 kilometr. Hörmətli adamdı. Axırı. Hə, ona görə sual verirdim də kimdir o hörmətli adam. Oradan kamera kəndi belə göstərirsə. Bunlar necə ola bilər? Nətər ola bilər? Bu 24-cü gündə bu uşaq yoxdur. Nətər onu vurdu, apardı, heç kim görmədi. Kənd huzursuz, insanlar huzursuz, ailə huzursuz. Bir, ümumiyyətlə, mən bilmək istəyirdim ki, bu təlim keçmiş itlər... Ha, tamam, tamam. tamam.